50 dərəcələrinin təyin olunmasında Qarabağ qazilərinə xüsusi yanaşma tətbiq olunurmu? Vətən müharibəsi qazilərinin əlilliyi hansı meyarlarla qiymətləndirilir? Orduda xidmətə yarasız hesab olunan, amma 50 dərəcəsi ala bilməyən hərbiçilərin aqibəti necə olacaq? Bəs əlillik dərəcəsi almağa çalışan saxta qazilər necə ifşa olunur? Yaxın oturun, sabah saxlamadan bütün bu suallara birgə cavab axtaraq. Axşamınız xeyir. Şəhid ailələri və qazilərin sosial müdafiəsi dövlətin hər zaman xüsusi diqqətdə saxladığı sahələrdən biridir. Vətən müharibəsindən sonrakı dövrdə şəhid ailəsi üzvü olan 7969 şəxsə 15922 sosial ödəniş təyin olunub. 2772 müharibə iştirakçısına isə 50 və 5544 sosial ödəniş təyin olunub. Bununla belə müşahidələr hələ də qazilərin, şəhid ailələrinin həyat fəaliyyətinin bərpası və təminatı ilə bağlı problemlərin qaldığını göstərir. Narazılıqlardan biri qazilərə əlillik dərəcəsinin təyin olunması ilə bağlıdır. Vətən müharibəsində ağır yaralanmış Ceyhun Məmmədzadə də məhz bundan şikayətlənir. Yanında minaatan mərmisinin partlaması səbəbindən yerimə qabiliyyətini itirən Ceyhun Məmmədzadə bildirir ki, ayağından əməliyyat olunub və bundan sonra ona üçüncü qrup əlillik təyin olunub. Qazi deyir ki, əslində ona ikinci qrup üzrə əlillik dərəcəsi verilməlidir. Dəfələrlə getmişəm mən dost xidmətinə, məni hansı ki, mənim əlilliyim harada təyin olunub, ora getmişəm. Orada etirazımı bildirmişəm ki, mən yəni qanun çərçivəsində, qanundan kənara çıxmamaq şərti ilə mənim əlilliyim təzdən yenidən yoxlanılsın, yenidən qiymətləndirilsin mənim əlilliyim. Mən əlilliyimin verilməsindən narazıyam. 4 nəfərlik ailədə hazırda heç kimin işləmədiyini bildirən qazinin sözlərinə görə, əlilliyinə yenidən baxılması üçün adiyyəti qurumlara dəfələrlə müraciət etsə də nəticəyə nail ola bilməyib. Əlinin bərpa olunması tibbi ekspertizasına təəccüblü qaldım ki, məni niyə çağırmadılar bura? Yəni, orada ən azından savadlı həkimlər oturur, 20-yə yaxın, 10 nəfərə yaxın savadlı həkimlər oturulur və onların rəyi nəticəsində mənim əlilliyim təyin oluna bilər. Onlar daha yaxşı mənim müayinə edə bilərlər, baxa bilərlər mənim. Ceyhun Məmmədzadə kimi Akif Ağakişiyev də əlillik almaqda çətinliklə üzləşib. O, 1999-cu ildə hərbi xidmətdə olan zaman yanında mina partlaması nəticəsində ayağından və başından ağır xəsarətlər alıb. Bu da onun yermə qabiliyyətinin zəifləməsinə və kontuziya almasına səbəb olub. Müsahibimiz bildirir ki, ona da eyni ilə qazilər kimi əlillik dərəcəsi verilməlidir. Bunun üçün adiyyatı qurumlara müraciət etsə də faydasız olub. Müraciət eləmişəm bizim öz poliklinikamıza, o da göndərib bura. Hərbi komissiyaya yoxdur, biz Ərpəliyevin yanında əllərin bərpa mərkəzinə göndəriblər. Oradan da mənə atqaz gəlir, imtina gəlir, natamam doldurulma yazılır orada. Bugünkü günə kimi də o natamam doldurulma nədirsə, heç kim başa düşmür ki, bu nə olan şeydir bilər, nədir bu verənsinə. Yaxşı da, indi bu natamam doldurulmadır, deyək ki, burada düz yazılmıyor, mənim bu üzümü, başımı, ayağımı görmür, məsələn. Bir dənə komissiya tərtib edib, yəni onu orada. Bu olan şeyləri üzə çıxarıb təzənin baxa bilər də bunu. Akif Ağakişiyev bildirir ki, onun hərbi xidmət zamanı yaralanması mütləq nəzərə alınmalıdır. Mən belə başa düşürəm ki, sənədlərin, həkimlərin verdiyi rəylər yəqin hərə bir üzrə yazıb, nə düz gəlmir. Yaxşı elədirsə, səhiyyəmiz var da bizim ki, kimi səhiyyəmiz var. Bilsin səhiyyədə bu aparatlardan keçirsinlər mənə təzədəndən. Baxsınlar ki, əgər orada olanlar yoxdursa, mən onlarla razıyam. Qazilərin əlilliyi dərəcəsinin təyin edilməsi prosesində mübahisə yaradan hansı məqamlardır? Qazilər qaydalara hansı dəyişikliklərin olmasını təklif edirlər? Bugün sabaha saxlamadan müharibə iştirakçılarına əlilliyin təyin olunması zamanı narazılıq doğuran məqamlardan danışacağıq. Sabaha saxlamadan qazilərin əlillik dərəcəsindəki mübahisəli məqamlardan danışacağıq. Mövzu ilə bağlı suallarınızı, fikirlərinizi siz də ekranda gördüyünüz əlaqə vasitələri ilə bizə yazın, müzakirəmizdə iştirak edin. Söhbətə başlamazdan əvvəl bildirmək istəyirik ki, verilişə hazırlaşarkən dəvət etdiyimiz Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin nümayəndələri müzakirədə iştirak etməyəcəklərini bildirdilər. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin nümayəndələri isə verilişin başlamağına yarım saat qalmış
zəng eləyərək iştirakdan imtina etdilər. Biz bugün studiyamızdakı qonaqlarla müzakirəmizi davam edəcəyik. İlk sözü Qarabağ Qazilər İctimai Birliyinin mətbuat xidmətinin rəhbəri Rey Kərimoğluya verəcəyik. Rey, sizdən dinləmək istəyirik. Dəfələrlə həm də sizin iştirakınızla bu mövzuları müzakirə eləmişik. Biz təkcə vətən müharibəsi qazilərinin, iştirakçılarının qarşılaşdıqları çətinlikdən yox, həm də birinci Qarabağ müharibəsində çətinliklə üz-üzə qalan qazilərin haqqından danışaraq başlamaq istəyirik söhbətə. Çünki burada təbii ki, heç bir ayrı seçkilik olmamalıdır. Gəlin, sizdən eşidək. Bugün hansı çətinliklərlə üz-üzəsiz məhz bu məqamlarda, əlilliyin müəyyən olunmasında? Əslində, bu əlillik məsələsinin, yəni əlilliyin müəyyənləşdirilməsi çox mürəkkəb bir məsələdir. Yəni, bugün Azərbaycan belə deyək, İsveç deyil, Norveç deyil, Avropa ölkəsi deyil ki, uşaq doğulandan onun əlillik səbəbi yaradan xəstəlik müşahidə edilsin və onun əlillik səbəbi müəyyən edilsin. Bizdə bu elektronlaşma sistemi başlayır 2015-ci ildən və əslində bütün problemlər də bundan sonra başlayır. Dövlət əlillər üçün bilsinlər, o qədər gözəl işlər görür, xeyir işlər görür, indi veriliş əsasında danışam. Amma bu günləri, bu əlillik dərəcələrinin müəyyənləşdirilməsində o qədər negativlər görürük ki, cəmiyyətdə. Və bu, hətta bizi də narahat edir. Qarabağ Qazilər İctimai Birliyi Əmək Vanı Sosial Müdafiəsi Nazirliyi ilə yəni əlaqəli şəkildə işləyir. Dəfələrlə bir məsələlərə qaldırmışıq. Etiraf edək ki, həll edilən məsələlər də olubdur. Həll edilməyən də olubdur və həll edilməyənlər də gəlib bağlanır qanuna. 2015-ci ildə əlillik dəyərlərinin müəyyənləşdirilməsi haqqında qanunvericiliklə dəyişiklik olub. Nazirlər Kabinetinin 413 saylı qərarı var. O qərarla 2015-ci ildə 5 illik əlillik dərəcəsi verilmiş adam 2020-ci ildə təkrar komissiyasının vaxtıdır. Gəlir komissiyaya, o vaxtı bu əlilliyə səbəb olan o diaqnozu var. İndiki o 413 saylı qərarda çıxarılıb, bu yoxdur. Ümumilikdə 1500-ə yaxın əlilliyə səbəb olan diaqnozlar və xəstəliklər çıxarılıbdır orada. Bu bir araşdırma mövzusudur jurnalistləri. Bu, heç bir elm əsası yoxdur. Çünki bunu, indi Sosial Siyasət Komissiyası sədri Musa Urud bir dəfə danışdı efirdə. Dedi ki, müasir tibb inkişaf edibdir. Müəyyən xəstəliklərin müalicəsi var. Yəni, müalicə olunur və əlillik yarar. Tamam, başa düşdük. Bu, olar 5, 10, 20, 100, 200, 1500 o oradan çıxarılma. Çox böyük bir fəlakət. Bu proses bildiyimiz qədərincə heç bir komissiyanın iştirakı ilə müzakirəyə çıxarılmadan olur, bəli, deyil bəli, mi? Bəli, bəli. Deməli, Milli Məclisin bu Sosial Siyasət Komissiyasının sədri, indi hansı ki sədridir, Musa müəllim. Lentazda bax açıqlaması var, oxuyuram. Rey Kərimoğlu bunu düz deyir. Biz onu qaldırmışdıq ki, bu qanundan gəlir. Bax, bu günləri o haqsızlıqlar, ədalətlər oradan gəlir. Söhbət millət vəkili Musa Quliyev də gedir. Musa Quliyevin fikridir, lentazda gedib. Rey Kərimoğlu bunu düz deyir ki, 50 təyinatı ilə bağlı bəzi məsələlər gizli baş tutdu. Əmək Vanlı Sosial Müdafiəsi Naziri, sabiq naziri Səlim Müslümov tərəfindən Nazirlər Kabinetinin qərarı götürülərək, nə Milli Məclisdən, nə ictimaiyyətdə müzakirə olunmadan dəyişikliklər edildi. Sabiq nazir bu dəyişiklikləri korrupsiyaya mübarizə aparmaq adı ilə etdi. Niyə? Çünki 2015-ci ildə cənab prezidentimizin tapşırığı ilə fərmanı var ki, 50 dərəcələrin verilməsi, müəyyənləşdirilməsi elektronlaşdırılsın. Elektronlaşdırılanda isə, məsəl üçün, bir ayağın dizdən aşağı amputasiyası, kəsiyidir, ayaq kəsir. Bu, ora başqa bir kodla gedir. İndi mən həkim deyirəm, o kodu bilənlər bilir. Məsəl üçün, yazılır D87CB, nə bilir, neçə. Bu, çox mürəkkəb bir proses idi. Mən düşünürəm ki, o zaman bunlar çıxarılıbdır. Amma Qazilər Birliyinin, Vətən Müharibəsi Veteranlar Birliyinin, Qarabağ Əlləri Veteranlar Şəhid Əlləri Cəmiyyətinin və digər təşkilatların birgə müradiyyətin əsasında dəfələrlə Əmək Vanlı Sosial Müdafiəsində görüşümüz oldu. Sahil Babayevlə, Nazir Mavinlərlə, İdarə rəisləri ilə, o cümlədən millət vəkilləri ilə görüşlərimiz oldu. Bu məsələləri qaldırdıq ki, yəni bu ciddi problem yaradacaq. Cavab nə oldu, Rey müəllim? Cavab Milli Məclis artıq qanun qəbul edib. Bu ilin iyul ayından o qanun qüvvəyə minəcək. İyulun birindən. Mənim bildiyimə görə, yalan bu məlumatı mənə verən rəsmi strukturların olsun, onların mənə verdiyini.
O 800 kod qaytarılıb bərpa edilibdir yeni qanunda. O 50 meyyarların müəyyənləşdirilməsində. İndi mən biraz danışıram, həm də bir vətəndaş kimi, bir ictimai nümayəndəsiyim danışıram, amma bu ola bilər ki, terminləri səhv deyirəm. Yəni onu həkimlərimiz o sahəndə adamlar 800-ə yaxın xəstəlik və funksional pozuntular. Bəli. İndi onlar bərpa olunub. Bu günləri bax o qardaşlarımız ki, hansı ki 50 dayanıbdır. Bizim məsələn 3 sant ayağı İskəndər var Qazaxdan. Ayağı 3 sant yerə çatmır. Mən xahiş elədim, onu çağırdılar nazirlikdən, gətdilər, tibbi ekspertizada, komissiyadan keçirdilər. Belə başa düşdüm ki, deyirlər ki, qanunda yazılır ki, 3 santdan yuxarı əgər çatmırsa, ona 50 dərəcəsi düşür. Yəni, bax, bu kimi hallar var. İndi burada qazilərimiz oturub danışacaqdırlar. Yəni, mənim məqsədim hansısa bir dövlət qurumunu qaralamaq, tənqid hədəfinə gətirmək deyil. İstər millət vəkillərinin, istər sosial təminat nazirinin, istər səhiyyə nazirinin, istər icbari tibbi sığorta, istər də müdafiə nazirinin. Mənim məqsədim odur ki, bu insanlar qapılarda qalmasın, bu problem həll edilsin. Evet. Cənab Prezidentin fərmanı ilə, elə sizin efirinizdə səsləndirmişdik ki, bu qazilərlə, şəhid ailələrlə bağlı bir dövlət qurumu olsun. Vahid əlaqələndirmə mərkəzi yaratdı Prezidentin fərmanının ötən ilin yayında. Bəli. Sosial təminat nazirinə tapşırıldı və DOST xidmətində 7 dövlət qurumu 30-a yaxın xidmət göstərdi. Yəni, bunlar hamısı dövlət tərəfindən böyük işlər görülür. Amma bu qanunda o məsələ ki, gəlir orada dirənir. Əlbəttə, nazirlikdə həm sosial tibbi ekspertizada, həm digər strukturlarda nöqsanlar var. Hansı ki, onu bayaqları kulis arxasında söhbət edirdik. Biraz mehriban qarşılamaq, o qazinin məsələsinin əsəbinə səbəb olmamaq, o şəhid ailəsinin digərini, bu problemlər var. Amma heç zaman unutmayaq ki, o nazirlikdə, müdafiə nazirinə çıxmış, özü bu yana. Hamısında çalışanlar da bu xalqın övladlarıdır. Əmimiz oğlu, dayımız oğlu, qardaşımız, bacımız. Onlar da istəməz bunu olsun. Amma ən vacib problem oradadır. Və o qanunda o dəyişlik, mən düşünürəm, əgər salınırsa, bərpa edilirsə, bizə eləməm. 800 o funksional pozunluq, o xəstəliklər bərpa edilirsə, bu günləri narazı qalan əhalinin bir 60%-ı razı qalacaqdır. Hələlik bu qədər. Mövzunu 1-ci və 2-ci Qarabağ savaşının qayısı Nəriman Əli ilə davam etdirəcək. Nəriman bəy, xoş gəlmişsiniz. Rey müəllim, bir qədər problemlərin bir hissəsindən danışdı. Bir də birbaşa olaraq sizdən dinləyək. Sizin hansı çətinlikləriniz var? Rey müəllim bir söz dedi. Dedi, qazilərimiz qapılara düşməsin, qapılarda. Həqiqətən də qazilər bugünləri qapılardadır. Qazilər çox incidilir, həddindən artıq. Necə incidilir, Nəriman müəllim? Bu incidilir deyirdikdə nəyi nəzərdə tutursunuz? Bax, belə ki, sistemə vurulur, komissiyaya girməlisən, əyanı komissiyaya girməlisən. Mən özüm şəxsən olmuşam, bir il bundan qabaq komissiyada olmuşam. Ondan sonra neçə dəfələrlə sistemə vurulubdur yaşadığım yerdə, Bakı Xanov qəsəbəsində 11 nömrəli poliklinikadan. Mən komissiyaya getmədən, mən komissiyaya çağırmadan imtina verirlər. Dəfələrlə olub. Dəfələrlə Sosial Müdafiə Nazirliyinə məktub yazmışam, getmişəm ora, orada qəbuldə olmuşam. Qəbuldə bir adam durub malik adında, yəni hər kəs gələn ilə yola verir. Qaziləri oradan göndərirlər əllərin bərpa mərkəzinə, gedirsən ora. Yəni belə də yəni qapılardayıq. Yəni heç bir işə baxmırlar. Yəni hansı ki, nə istəyirik, istədiyimiz komissiya salsınlar, yoxlasınlar bizi. Komissiyada girəndə, bir il bundan qabaq mən komissiyaya girəndə, oturublar 7-8 dənə həkim, bir dənəsi durdu, gəldi əlində bir çəkic, vurdu, baxdı, ha, git. Bundan olmur, adamın sənətlərinə baxmırlar, adamı bir aparata salsınlar, adamı bir yoxlasınlar. Kim həqiqətən də bunun bir... Çəkicdə möhkəmliyinizi mi yoxluyurdunuz? Nə bilim, vurdu, adamın dizinə vurur, qoluna vurur. Hə, so, get, sinirlər yoxlanılır onunla. Yəni, bir çəkiclə müayinə prosesi başa çatdı mı? Yəni ki, budur da, belə olub da. Yəni, mən komissiyaya girdiyim, bu olubdur. Dəfələrlə məktublarla müraciət eləmişəm. Yəni, mən döyüşə girəndə mənim 53 yaşım olubdur. 53 yaşında Ali Başkomandanın əsgəri olmuşam və onunla da fəxr edirəm mən. Yəni, belə götürəndə də Azərbaycanda yeganə şirkət rəhbəriyəm ki, yəni, bu yaşda mən döyüşə girmişəm, 72 nəfər. Qarabağ qaziləri ilə, keçmiş döyüşçülərlə girmişik. Milli ordunun yanına, onlarla, çiyin-çiyinə.
döyüşlərdə iştirak eləmişik. Yəni, əlimizdən nə gəlib onu eləmişik. Bugünlərdə, bugünkü günü də belə götürəndə heç o pensiyaya da ehtiyacımız yoxdur. Amma haqqımızı istəyirik biz, kin haqqımızı versinlər də bizim. Yəni, bizim əlliyimizi bərpa eləsinlər. Burada başqa biz nə istəyirik ki? Biz dövlətimizi həmişə yanındayıq. Dünənin əskəriyik, bugünün əskəriyik, sabahın da əskəriyik. Hər vaxt dövlətin yanındayıq biz. Allah Ali Başkomandanımızı saxlasın, Allah şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizin qanı ilə, qazilərimizin qol-qılçası ilə Qarabağımız azad olubdur. Könül istərdi bu yerdə sosial Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin nümayəndələrindən soruşaq ki, nə baş verir? Ancaq təəssüf ki, bu sualı onlara ünvanlaya bilmirik, çünki studiyamıza gəlməkdən imtina etdilər. Verilişin başlamasına yarım saat qalmış. Millət vəkili var studiyamızda, Parlamentin Əmək və Sosial Siyasət Komitəsinin üzvü İlham Məmmədova üzvləcək. İlham müəllim, fikirləri eşitdiniz. Qanunda dəyişiklik gözlənilir. Rey bəy hətta dedi ki, mən bilmirəm, belədimi, belədimi? Əslində, bu fikirləri mən Milli Məclisin Sosial Siyasət Komitəsinin üzvü olaraq çox tez-tez eşidirəm, nə mənədə. Çünki qanun yaradıcılığı prosesində biz, bax, bugün bu studiyada və digər mətbuatda səsləndirilən fikirlər əsasında təbii ki, qanun yaradıcılığı prosesində dinləmələr keçirdirik, onlar əlavə və düzəlişlər olur. Hörmətli Rey müəllim dəfələrlə, yəni bu proseslərin özündə iştirak edib. Amma bir qədər fərqli bir düşüncəmi ortaya qoymaq istəyirəm. Birinci, 44 günlük vətən müharibəsində təbii ki, öz sağlamlığını itirmiş hər bir qazimiz üçün möhtərəm cənab prezidentimizin siyasətinin, sosial siyasətinin xüsusilə fərqli bir tərkib hissəsi qazilərin problemlərinin həlli, yəni əlillikdən tutmuş digər problemlərin həlli istiqamətində dövlət siyasəti müəyyənləşib və ardıcıl olaraq bunlar davam etdirilir. Azərbaycanın birinci vitse-prezidenti xanım Mehriban Əliyevanın bilavasitə təşəbbüsü ilə ən yüksək texnologiyalı ortopedik protez avadanlıqları ölkəyə gətirilib, istehsal olunub. Təbii ki, bütün bunlar çox alqışa layiq bir haldır və eyni zamanda Milli Məclis olaraq, mən millət vəkil olaraq nəzərinizə çatdırmaq istəyirəm ki, məhz əlilliyi olan şəxslərin hüquqlarının müdafiəsi haqqında qanun 2018-ci ildə qəbul olundu. Və 2018-ci ildə bu qanun əslində, deməli, qanun bu kateqoriyadan olan insanlara dövlətin siyasətinin əsaslarını və onların hüquqlarının müdafiə olunması üçün tədbirləri özündə ehtiva edərək hüquq və azadlıqları, şərəf və ləyaqətlərinin qorunması və eyni zamanda əlilliyi olan şəxslərin cəmiyyətə inteqrasiyası, onların bərabər hüquqlu cəmiyyətə inteqrasiyasını təmin etmək üçün fundamental bir deməli, qanundur və bunun əsasında bir çox normativ bu qanundan irəli gələrək normativ hüquqi aktlar qəbul olunur. Və mən sizin nəzərinizə çatdırım ki, əslində bunun mahiyyətini obyektiv tərəfdən də, obyektiv və subyektiv tərəfləri var. Gəlin, obyektiv tərəfdən də araşdıraq. Azərbaycan hüquqi demokratik dövlətdir. Qanun alidir. Hər bir qanuna əməl etmək Azərbaycan vətəndaşının borcudur. Qanunlardan irəli gələn cəmiyyətin həyatını tənzimləyən, bu qanunlardan irəli gələn bir çox normativ hüquqi aktlar var ki, ayrı-ayrı sahələri tənzim edir. Və eyni zamanda əlilliyin də təyin olunması meyarlarının əsasnaməsi 2015-ci ildə Nazirlər Kabineti tərəfindən qəbul olunmuşdu və orada müəyyən o əsasnamədə müəyyən olunan o kriteriyalar əsasında, meyarlar əsasında əlillik təyin olunur. Və çox təəssüf olsun ki, doğrudan da bu bugünkü günün çağırışlarına, bugünkü günün vaxtında artıq bu özünü doğrultmur. Cəmi 150-160 adda nazoloji vahidlə əlillik təyin olunur. Və təbii ki, bu kökündən səhv bir yanaşmadır və biləsiniz ki, Milli Məclis tərəfindən də bunun kökündən səhv olması barəsində müzakirələrdə qeyd olunmuşdur. Eyni zamanda, hörmətli Rey müəllim qeyd etdiyi kimi, o, belə deyək ki, elektronlaşaraq adsız formada və müddətsiz, deməli, 5 il müddətinə təxirə salınmasının özü də əlbəttə ki, səhv bir addım idi. Və qeyd edim ki, normativ, deməli, hüquqi demokratik dövlətdə yaşadığımız bir cəmiyyətdə qanunları pozmaq olmaz, təbii ki, qanunlar. Və məhz bunun nəticəsində o 150-160
adnami, nazoloji vahidlər əsasında bax, bugünkü problemlər ortaya çıxır. Bugünkü problemlərin ortaya çıxmasının bir səbəbi də o 5 il müddətinə, 15-ci ildəki, 16-cı ildə təxirə salındı, yəni 5 il müddətinə. İndi təsəvvür edək ki, biz əlillik deyəndə əlillik bir statusdur, başqa bir statusdur, xəstəlik başqa bir statusdur. Azərbaycanın deməli belə deyək ki, bizim Əmək Sosial Müdafiəsi Nazirliyi olaraq, yəni belə deyək ki, Azərbaycanın sosial siyasətini həyata keçirən belə deyək ki, institusional bir qurum olaraq tək əlilliyi müəyyən etmir. Eyni zamanda əlillik və reabilitasiyanı özündə ehtiva edir. Və bu yeni yaranan agentliyin də adı məhz tibbi, sosial ekspertiza və reabilitasiya agentliyidir. İlham Əli, lakin təəssüflər olsun ki, adını çəkdiyiniz qurumların heç biri bugün müzakirə işləməkdir. Üzr istəyirəm, axıra çatdırım. Deməli, və təsəvvür edin ki, 5 il ərzində əlillik təyin olunmaq üçün 190 min insanın 5 ildən sonra vaxtı çatdı. Və təsəvvür edin ki, bəli, 190 min insanın bu vaxtının çatması o müəyyən, o belə deyək ki, problemləri üzə çıxartdı. Hansı ki, burada bəli, emal etmək bir gün, bir aya 119 min, bir günə təsəvvür edin ki, 1900 xəstənin emal olması və üstə gəl, təbii ki, Qarabağ müharibəsindən, vətən müharibəsindən sonra bizim qazilərimizin çox böyük problemləri var ki, hansı ki, o meyyarlar əsasında müəyyənləşirdi. Bəs bu problemlər necə həll olunmalıdır? Qısa aradan sonra bu sualı da cavab axtaracaq. Qazilərin əlillik dərəcəsində mübahisəli məqamlardan danışırıq və fasilədən əvvəl müzakirələrə start vermişdik. Müzakirələrə qayıtmamışdan əvvəl bir müsahibəmiz olacaq. Qazaxdan 1-ci Qarabağ müharibəsi qazisi İskəndər Mirzəliyevin fikirlərini eşidəcəyik. Daha sonra müzakirəmizə başlayacaq. Mənim keçən il yanvar ayından pensiyam dayanıbdır. Hansı səbəbdən də bilmirəm, nə üçün dayanıbdır. Tələbəm və xahişim oldu ki, dövlət tərəfindən mənim bu sənətim, pensiyam niyə dayanıbdır? Mən 1992-ci ildə Qazax rayonunun Qızıl Ağacı kəndində yaralamışam. 93-cü ildən də pensiya alıram mən. Hal-hazırda mənim pensiyam dayanıbdır. Keçən il, 2021-ci ilin fevral ayından bu indiyənə qədər mən pensiya almayıram. Bu hansı səbəbdən dayandığını da heç mənə izah edən də yoxdur, heç bir quruma, neçə qurumlara müraciət eləmişəm. Mən, yəni ki, pensiyam niyə, hansı səbəbdən dayandığını mən hələ özüm də bilmirəm. Dəfələrlə sənət vurdurmuşam, heç bir cavab orada mənə cavablandırmırlar ki, nə səbəbdən dayanıbdır. Mənə pensiya düşür, düşmür, mənə eləcə izah eləsinlər ki, niyə düşmür. Mən 28 ildir pensiya alıram. Dövlət tərəfindən mənə maşın da verilibdir, ev olçirəsində dayan. Bu, hansı səbəbdən dayanıb, mən hələ də bilmirəm nə üçün dayanıbdır. İkinci qrup Qarabağ qazısı yanda, birinci Qarabağ müharibəsi əliyəm. Hansı səbəbdən dayandığını heç bu dəyə qədər bilmirəm, niyə dayanıbdır. Birinci Qarabağ müharibəsi qazisi İskəndər Mirzəliyevin fikirlərini eşitdik. Qazaxdan biz ondan bu müsahibəni almışdıq. İlham müəllim, bir qədər əvvəl Nərman müəllim də qeyd elədi ki, səbəbsiz və xəbərdarlıqsız onun da başına belə bir aqibət gəlib və eyni zamanda biz hazırda müsahibin də belə bir fikirlə üzə, belə bir hadisə ilə üzə qaldığını gördük. Qeyd edirsiniz ki, bu cür hadisələr ətrafında siz özünüz də komitə daxilində müzakirələr edirsiniz. Müzakirələrin nəticələri hara aparır? Müzakirələrin nəticəsi ümumiyyətlə parlamentdə qanun yaradıcılığı prosesində müzakirələrin, ictimaiyyətdən gələn təkliflərin əsasında bizim də sizin də burada səslənən fikirlər ki, mənim 5 ay, 6 ay pensiyam kəsildi və yaxud da dayandırıldı. Bilirsiniz, məhz elə buna görə də 2021-ci ildə, 2018-ci ildə qəbul olunan əlilliyi olan şəxslərin hüquqları haqqında qanun layihəsinə Azərbaycan Respublikası Prezidentinin qanunvericilik təşəbbüsü qaydasında əlavə və dəyişikliklər qəbul oldu.
Hansı ki o insanlar var ki doğrudan da 5 il ərzində dayanmış və eyni vaxtda artıq 190 min insanın sənədlərinin emal olunacağı bir vaxtda təbii ki burada obyektiv, subyektiv səbəblər, haqlı, haqsız bəzi insanların pensiyaları dayandırılırdı və yaxud da belə deyək ki, gecikirdi 6 ay, 7 ay. Bu insanların haqqı var. Bunların içində təbii ki, dayandırılan içində haqqı olan insanlar böyük bir əksəriyyətini təşkil edir. Nə etmək lazımdır? Təbii ki, qanun yaradıcılıq təşəbbüsü, möhtərəm cənab prezidentimizin əlavə və dəyişiklikləri məhz 6 ay ərzində gecikmə olursa, o bitdiyi gündən o 6 ay, məsələn 6 ay gecikibdi, o 6 ay müddəti o pensiyalar təyin olunurdu, verilirdi və eyni zamanda olunurdu. Bəli, və eyni zamanda digər bir dəyişiklik isə artıq əlilliyin təyin olunması üçün yeni meyarları müəyyən edən Ümumdünya Səhiyyə Təşkilatının müəyyən etdiyi standartlar əsasında o standartların implementasiya olunması qanuna əlavə olundu. Yəni burada artıq 2022-ci ilin iyul ayının birindən işlənmiş yeni meyarlar əsasında birinci, ikinci, üçüncü dərəcəli, məsələn, 50 yox funksiyaların pozulması faizi və yaxud da 18 yaşına da əlilliyi olan uşaq, yəni yox artıq 18 yaşa dək əlilliyi olan şəxs, 18 yaşa dək əlilliyi olan şəxs və bu kimi dəyişikliklər artıq özündə ehtiva edir ki, yeni meyarlar əsasında, təbii ki, biz mövzumuz ətrafında bu barədə də mən sizə ətraflı məlumat verə bilərəm ki, nəyi özündə ehtiva edəcək və nəyə görə bu növbəti, yəni yeni meyarlar əsasında müəyyən olunmuş, bax bu qanun artıq bu siz deyən problemləri sözün həqiqi mənasında öz həllini tapacaqdır. Və bəli, köhnə meyarlar əsasında hansı ki, bilirsiniz, əlilliyə bir 20 il bundan qabaq tamam başqa bir meyarla yanaşırdılar. Yəni o ümumiyyətlə dünyada bu belə idi. Yəni ona passiv deməli sosial müdafiəsi var idi. Yəni müavinət və deməli digər bir ancaq müavinət və pensiya. Ancaq artıq son 20 ildən artıq dünyanın özündə belə bir istiqamət götürülübdür ki, əlillərin tək deməli passiv yox, aktiv sosial müdafiəsi təmin olunmalıdır. Yəni yeni meyarlar əsasında o əlilliyi təyin olunan şəxs yalnız o stereotiplər var ki, mən əliləm, xəstəyəm və mütləq mən pensiya alacağam. Yox. Onu cəmiyyətə, o faizlər əsasında ki, indi biz yəqin ki, mövzumuz ətrafında söhbət edəcəyik, o faizləri, orqanizmin faizlərinin itirilməsi ona heç də tam əlil olması şəraitini yaratmır. Əksinə, bəzi hallarda, onun bir çox hallarda daha çox əlilliklər, o siz dediyiniz ki, hallar vardır burada səslənəcək, yəqin ki, yalnız bir istiqamətdə, tutaq ki, ayağının bir istiqamət, bir tərəfində bir xəstəliyi var, amma orqanizm ona imkan verir ki, digər bir tərəfində də, məsələn, tutaq ki, o şərait, o faiz var, o həm əlilliyini alsın, həm işləsin. Aydın, İlham bəyim, nəyi dəqiqləşdirmək istəyirəm? Siz millət vəkilindən kənara həm də bir həkimsiz, həm də bir həkim olaraq, peşəkar olaraq fikrinizi öyrənmək istəyirəm, həm də millət vəkili kimi. Baxın, bir insan avtomobil qəzasında əlillik qazanır. Hər hansı bir orqanı itirir deyək. Bir də var vətənimizin müdafiəsi yolunda sağlamlığına itirir. Bu ayrı bir kateqoriya. O meyarlar eyni olmalıdırmı? Bəli. Xeyr, bunlar eyni olmamalıdır. Amma ancaq sadəcə olaraq mən sizə yenə də qeyd edim ki, bunun üçün mən, yəni belə deyim ki, Əmək və Sosial Müdafiəsi Nazirliyini, yəni Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi bunun üçün, açıq istəyirəm ki, bir çox alətləri artıq işə salıbdır və bunları şəffaf və daha operativ həll etmək üçün. Və bunlardan biri də hərbi həkim ekspertizası və şəhadətləndirmə deməli bir alətidir ki, bugün aktiv şəkildə, açıq istəyirəm ki, yəni mən millət vəkili olaraq, həkim olaraq, yəni mənə də həm millət vəkili kimi, həm həkim kimi, bax bugün burada səslənən, bu qədər bir şikayətlər daxil olur ki, kəsilib. Təbii ki, mən də öz növbəmdə bir millət vəkili olaraq sorğular göndərirəm. Səbəbi aydınlaşır. Burada bir çox səbəblər var. Şəhadətləndirmə, yəni xüsusi olaraq
həkim tibb ekspertizası tərəfindən şəhadətlənmə olur və Əmək Sosial Müdafiəsi Nazirinin müvafiq qurumu ilə bərabər operativ şəkildə nə qədər bacarırlar, edirlər. Bugünkü günə kimi, mən bildiyim qədər 2800 artıq şəhadətlənmə əsasında əlillik təyin olunub. Ancaq təbii ki, bu işin sürətli aparılması üçün, yəni bundan əlavə qazilərimizə digər o tədbirlərin də həyata keçirilməsi üçün mən də hesab edirəm ki, daha operativ, daha çevik mexanizmlər işə düşməlidir və bunun üçün də bu mexanizmlər hazırlanır və bu mexanizmlər çox sürətlə ayrıca bir qazilərimizin, mən qeyd etdiyim çıxışın əvvəldəki möhtərəm cənab prezidentimizin elə siyasətinin, sosial siyasətinin əsasında İstər 1-ci Qarabağ müharibəsində, istər 2-ci Qarabağ müharibəsində əlilliyi olan bizim qazilərimizin həm əlilliyi, həm digər mənzil məişət problemlərinin həlli üçün, məsələn, baxın, 21-25-ci illər üçün nəinki şəhid ailələrinə və bütün qazi ailələrinin də və elə eyni zamanda əlilliyi təyin olunan qazilərimizin də mənzil məişət problemi cəmi 4-5 il ərzində həll olmalıdır. Təbii ki, digər-digər burada indi məqamlar da var, biz onlardan da söhbət açacaq. Amma siz dediyiniz məqamlar öz obyektiv dərəcədə, mən də sizdən razıyam ki, köhnə meyarlar əsasında müəyyən olunan bu təyinat bu kimi problemlərə yol açır. Mən üzr istəyirəm, o efirdə getdi ha İskəndər. Onun ayağını göstərmədilər, onun ayağı topuqdan işləmir və 3 sant ayağı yerə çatmır. İndi vizual görmədik, baxırıq ki, belə zantaraq oğlandı, indi deyirlər ki, saxlama elə deyil, onun ayağı o vəziyyətdədir. Yəni komissiya baxsaydı, siz dediyiniz məqamı görməliyik. Yox, onda komissiya baxıb, bilirsiniz, bu rəkkət məsələdir. Komissiya baxıb, ölçür, deyir ki, 3 santdır məsəl üçün. Qanunda da yazır ki, 3 santdan sonra... Topuqdan aşağı onun aşağı hissəsi 3-cü qrupa, dizdən aşağı 3-cü qrupa, mən də bu suallarla çox tez-tez müraciət edirəm. Ancaq bunun indiki meyarda artıq onlar həll olunacaq. Həll olunacaq və hətta belə deyək ki... Niyə daxil edilmişdir ki, indi də niyə ləğv edilsin? Yox, indi üzr istəyirəm. Yəni biz artıq keçmişə yox, biz irəliyə baxaq. Deməliyik ki, bu yanlış olaraq daxil edilmişdir və bugün bu aradan qaldırılır, bu doğru ifadə olacaq. Təbii ki, mən sizə razıyam, amma bu müzakirələrin nəticəsidir ki, bu birisi çox qısa bir zamandır. Baxın, biz qanun qəbul edib insanı qeyri, belə deyək, əlili eləmişik sağlam, indi də qanunu dəyişirik ki, eyni adamı təzədən əlil eləyək və onu da narahat salmışıq. Və buna da haqq qazandırmalı deyilik. Deməliyik ki, bu yanlış olub, indi aradan qaldırırıq. Bunun adı mən belə düşünürəm, öz payıma. Mən çıxışımın əvvəlində də dedim və dedim ki, əslində obyektiv səbəblər nədən doğmuşdu və bunun həlli üçün artıq ortaya iradə qoyulub. 800, siz qeyd etdiniz, 800 nazoloji vahidlə, 150-160 ara 800 nazoloji vahidlə əlillik təyin olunacaq. Birinci, əlillik təyin olunanların sayı həddindən artıq çoxalacaqdır. Çünki ola bilər, diz oynağına görə, dizdə bir ağrısına görə 30%-i, 31-60%-də 3-cü qrupadır. Ancaq bunun sağ əlində, damarında başqa bir problem var. Bu artıq 2-ci qrupu ehtiva edirsə, 30-31-60 3-cü qrupla 2-ci qrupun vahid bir deyəmə, həm bunun buna düşən pensiyanı alacaq, həm digərinə o 3-cü qrupa, 2-ci qrupa düşəni alacaq və eyni zamanda o imkan verəcək ki... İlham məlum, o qədər mürəkkəb bir məsələ, bax siz danışırsınız, mən qulaq asıram, mali gəlir ki, düzdür, əllərin çoxala bilər. Əllərin sayı çoxalacaqdır. Amma o qədər çoxalmayacaq, orada 30%, burada 20% hesablama çoxalır. Və gərginlik çox olacaq. Və bilirsin necədir, Eymən, bunun üçün bir il... Yəni, bu məsələdə Türkiyənin hazır bir modeli yoxdur mu? Üzür istəyirəm. Oradan göstərirdilər. Oradan əslində belə deyək, əslində bunun üçün... Əslində bunun bu qədər uzanması, Eymən, bunun uzanması keçən il yadınıza gəlirmi? Qanun qəbul olunarkən bu yanvar ayında olmalıydı. Ancaq bunun daha 6 ay uzadılması məhz bu sahədə peşəkar həkimlərin, mütəxəssislərin təlimlərə cəlb olunmasıdır. İnşallah biz ümid edək və arzu edək ki, bu yeni meyarlarla əlilliyin təyin olması problemləri ortadan qaldıracaqdır. Buyurun, söz sizdədir. Deməli, mən Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi ilə bura gəlməmişdən 2 saat əvvəldə əsasən Gülnar xanımla daha çox o mətbuat xidmətindən əlaqə saxlayıram. Bugünə qədər mən şikayət daxil olan şikayətlərin bir 200 nəfərə yaxını mən dəqiqləşdirmək üçün ora müraciət eləmişəm və demək olar ki, saatlar, bir saat
qədər müddətdə mən oradan cavab alıram. Niyə görə ləğv olunub, səbəb nədir, nəticə nədir və s. və ilə axır. Bəzən belə bir şey olur ki, 50-50-lik təyin olunub, Bakir Abdullayev adı ilə deyirəm, 6 ay əvvəl, keçən ilin oktyabrın 29-unda. Və DSNF-dən bugünkü günə qədər 50 zabitə hansı ki, 3-cü qrup, 2-ci qrupdan 3-ə indiriblər, amma gözü də çıxarılıb bu müddət ərzində. Və ona zəng eləyib deyən yoxdur ki, sən gəl kartını götür, pensiyon köçsün. Bu adam hələ də yalvarır ki, deməli, məni çağırın, komissiyadan keçirin, mən əliləm. Halbuki buna 6 ay qabaq 50 təyin olunub, bu məlum oldu. Və belələri çoxdur. 11.110 nəfər rəsmi olaraq bizim yaralımız var. Şəhidlərimiz bəllidir, 2908 nəfər, 6 nəfər də itkinimiz var. Allah şəhidlərimizə rəhmət eləsin, yaralılarımıza da hamısına şəfa versin, burada oturanlar da daxil. Burada nədir məsələ? Bu 11.110 nəfərdən 2800 nəfərə, tutaq qrubu götürək, tutaq ki 3000 nəfərə əlillik təyin olundu. Bəs bu qalan yerdə söhbət gedir 8110 nəfərdən. Bu 8110 nəfərə yaralanıb amma əlildir. Bunun statistikasını verin. Bunlardan neçəsi harda və necə işləyir? Hansı qurumda neçə nəfər əlil işləyir? Bunun kvotaları var hər bir nazirlikdə, hər bir rayonda. Bunun qanun var. Kvotanın da pozulmasına görə cüzi bir cərimə var. Şirkət də baxır ki, bu cəriməni ödəmək də asandır. Məsələn, çağrı mərkəzləri var, avtobusları xidmət göstərən dispetçer sahə, oturaq işlər var. Ora əllərimizi niyə cəlb eləmir? Kənd yerində işçini icra hakimiyyəti istəsə belə kənddə yaşayan necə təmin edəcək işlə? Problemdir. Yenə rayonda mümkündür. Birinci də başlamalıyıq icra hakimiyyətlərindən. İcra hakimiyyəti versin, neçə nəfər o 50 çalışdırır. Şöbələr var, veteranlar şöbəsi var da, bilirsiniz, şəhidlər, şəhid yaralıya, qazilər. 90% bərbat gündən onlar. Yox, indi mən deyirəm, yəni təklifimi verirəm ki, başlayaq oradan. Əmək müfəttişliyi bu cərimələrin sayını bir əvvəlcə artıraq, çünki 50-yə iş vermir, qaziyə iş vermir, veterana iş vermir. Cərməni artıraq, sonra da bu kvotalara bir də baxaq, lazımdırsa işsizlərin sayını təmin edəcək qədər kvotanı artıraq, sonra da müfəttişliyi hər şeyi yoxlayırıq. Hər şeyi yoxlayırıq, bunu da yoxlayaq və aylıq, illik bir hesabat qoyaq. Hansı müəssisə, hansı nazirlik veteranları çalışdırmadığına görə cərimə olundu, bu bir. Keçək başqa bir məsələ, ən vacib məsələ mənim üçün nədir? Orduda xidmət edən zabitlər, müddətdən artıq xidmətdə olan hərbi qulluqçular və gizirlər. Müddətli hərbi xidmətçilər bu əsgər idi. Təxris olundu, əlillik təyin olundu və olunmadı, bu əsgərdir. Artıq hər bir halda mülkiyyətə dönməlidir. Amma 10 il, 15 il xidmət edən zabit, gizir, maxe və s. xidmət edib, yaralanıb, ordudan təxris edilib. Ki yaralısan, yaramırsan. Gəlir əlilliyin. Əlilliyin təyin olunmağa, əlillikdə məlum olur ki, bunun yaralanması onun əlillik meyyarlarına, o xəstəliklər siyasına uyğun gəlmir və ona əlillik verilmir. Sual olunur, indi bunun ala biləcəyi dövlətdən bir vəsait var. Çünki ona pensiya düşmür. 20 ili tamam deyil, pensiya hesablanmır Müdafiə Nazirliyindən. Aldığı bunun nədir? Tutaq ki, 80 manat veteran. O da il yarımdan sonra. İndiyə qədər bəlli deyil ki, niyə 1 il, 2 ay? Biz veteranlar siyasını dəqiqləşdirirdik. Kim bunu bu kompüter dövründə bu qədər dəqiqləşdirirdi? Zaten bu hərbi hissələrin siyasi hər bir qurumda var idi. Və bu iş bu günə qədər bitməyib. Həmin siyahlarda 12 min nəfərə yaxın insanın, insan dediyimiz hərbiçilərimizin, döyüşən veteranlarımızın adı sistemdə var idi. Sonradan bu sistemdən silindi. Onların arasında da əksəriyyət təşkil edənlər, şikayətlər elə görünür, həkimlər, sanitarlar, sanitar təlimatçılar. Amma müharibədə sanitar təlimatçılar, biz iştirakçıyıq. Təminatçılar. Təminatda da var. Onlardan az gəlir səslər, amma həkimlərdən çox gəlir. Axı bu qədər insanın həyatda qalması, yaralılarımızın sayına baxın, şəhidlərimizin sayına baxın. Mən həkimlər tanıyıram ki, Azərbaycanda, o könüllü həkimlər asosiasiyasının üzvləri. Bugün də Qarabağda 3 dənə özəl klinikanı öz vəsaitləri hesabına əskərə, fəhliyə, oradakı polisimizə, daxili qoşuna və digərlərinə. Kim var isə hamısına pulsuz xidməti öz ciblərindən göstərirlər. O həkimlər müharibə vaxtı ən çətin işi yerinə yetirirdilər. Yaralıların çeşidlənməsini. Və bu məsələlərdən çox danışmaq olar, bir veriş yetməz. Vaxtınızı almamaq üçün konkret rəqəmlərə keçirəm.
daha doğrusu təkliflərə. Ədəliz, birinci... təklifləri səsləndirəcəyik. Hələ vaxtımıza var, narahat olmayın. Qorxuram, çatmayın. Bir dəfə də millətvəkilimiz danışsa, mən qaldım ofsaytda. Narahat olmayın, sizə söz çatacaq. Gəlin studiyamızdakı digər qonağımızı da dinləyək. Vətən müharibəsi iştirakçısıdır o, Rəsul Hüseynli. Rəsul, əvvəlcə sizə zəfər üçün çox sağ olun deyirəm. Çox sağ olun sizə. Torpaqlarımızın azad olunması uğrunda sağlamlığınızı qurban vermişsiniz. Aha. Və bugün hansı çətinliklə üz-üzəsiz? Sizdən eşidək. Bugün hansı çətinlik deyəm, deyim də, iki dəfə yaralanmışam. Birinci yaralandan sonra döyüşə getmişəm. Sonra yenə yaralanmışam. 10 gün, 12 gün qalmışam hospitalda. Qəlpəni çıxardıb, yenə getmişəm döyüşdə. Dekabrın 13-ü 2020-ci ildə yaralı kimi təxriz olmuşam. Təxriz olandan sonra mərkəzi hərbi hospitalda, yəni ora süründürür də, yəni adamı da. Yəni ancaq 6 ay ora get gəl, get gəl. O həkim dedi, sən sağlamsan, bu dedi, yoxsan, səndə bu çatmır, o çatmır, sənədin çatmır falan filan. Yəni bir belə deyim də, dekabr kimi proses getdi. Dekabrda sənədimi ala bildim mən orada. Yəni təxminən dekabr, yəni 1 il sonra. 1 il sonra mən oradan sənədimi ala bildim. O da necə? Facebookda araşdıracağı fakt artıq. Yəni Facebookda status yazmışdım. O statusdan sonra, yəni belə deyim, bir sosiallaşa bildim. Halbuki mən Bakıdayam, regionlarda yaşayan qazilərimiz var ki, onlar sosiallaşa bilmir. Əlləri belə çatmır da, yəni mən yəni döyüş yoldaşlarım var. Bir ildən sonra o kağızı aldım, apardım. Yəni bir də keçdim qeydiyyatdan. Dekabrın 23-ü vuruldu. Sistemə ki, biz 50-in sənə çağıracaq komissiya. 2022-ci ilin? 2021-ci ilin dekabrın 23-ü. 2021-ci ilin dekabrın? Bəli, yaralan, bir ildən sonra da belə deyim, sənədə almışam. Poliklinikadan xəbər çıxmadı. Bəy dediyi kimi də, yəni o poliklinika ümumiyyətlə nə deyir ki, hə, gözlə, bugün deyəri, sabah deyəri, bugün deyəri, sabah deyəri. Özüm getdim 50-in bərpa mərkəzi, martın əvvəli. Hansı poliklinikaya müraciət etmişdiniz? 2 sayılı poliklinika, yox, 1 sayılı. Bir sayı metosunu özbəz, bir sayılı poliklinikaya. Oradan sonra məni göndərdi 50-liyin bərpa mərkəzinə. Orada da gedəndə onlar dedi ki, bizim indi çox da adamımız, biz sənə kömək eləyə bilmərik. Yəni növbə hələ sənə çatmır. Dedim, yox, sən gəl, bugün mənə deməsən, mən çıxıb getməyəcəm də burada, mən buradayam, oturacam yəni. Dedi ki, yaxşı, onda sabah gəl. Yəni, əgər bu yer yox idisə, necə oldu sabah birdən-bir oldu? Neyse, sabahsı gün getdim, komissiyadan keçdim. 2-3 dənə diaqnozum var. 3 yəni kəllə beyin travmalandı, özümün pulsuz psixiatr baxır mənə, sağ olsun Fuad Bəşirov, yəni mənə kömək edir. Dərmanlar belə yəni öz büdcəmi alıram da belə deyim, dostlar sağ olsun kömək edirlər. Sonra aprelin əvvəli mənə imtina cavabı gəldi. İmtina cavabını soruşanda ki, niyə imtina? Deyir ki, sən orada özü çox sakit aparmışsan deyə sənə düşmür ki, yəni səndə psixi pozuntu yoxdur. Amma halbuki mən ora gedəndə mən ona bildirmişdim ki, mən psixotik dərmanlarla, yəni bu dəqiqə burada efirdə gələndə də psixotik dərman atıb gəlmişəm. Yəni bunlar mən onlara sənədlərimi göstərdim, psixiatrımın getdiyim müalicə, reseptləri də belə göstərdim. Səhiyyə Nazirliyinin özündə də var. Olar da belə deyim, mən görəndə ki, məsələn, bu dərmandan gündə 2 dəfə 2 tabletka doz atıram. Yəni, şoka düşmüşdür ki, yəni, bu çox ağır dərmandır. Yəni, onunla belə, sən yəni bunu, onunla belə mənə deyirlər ki, düşmə. Halbuki, məndə məsələn, üst diaqnozdan mənə 50 verilməyib. Başqa bir, məsəl üçün, bir tanıdığım bir döyüş yoldaşım var ki, o, mənim bir diaqnozumu onun 50-liyi verilib. Hansı diaqnozlarda verilib? F43.1, 17B, 14B. Yəni, 3 dənə diaqnozdan heç birinə verilməyir, amma adam var ki, təkcə F43.1 ilə diaqnozdan yəni 50-liyi ala bilir. Bu diaqnozların açıqlamasını siz yəqin ki, bilirsiniz? Bilirəm, bəli. Qanunvericiyə görə də F40-dan 48-ə qədər, yəni, məsəl üçün, F40-dan 48-ə qədər sənə 50-liyi düşür. Amma məndə F43.1 ola, hələ obisləri qoyuram qurağa, düşməyib. 17B-di, düşməyib. Nə əzəb məhkəməyə vermədi? Məhkəməyə bu yaxınlarda müraciət elədim. Bu yaxın 3 gün bundan əvvəldə müraciət elədik. İndi cavab gözləyirik oradan ki, yəni, disinlər. Bir də çox üzr istəyirəm, Reybək. Çox bayıs halda əksinə, qadilərin əlihinə qərar verir. Çox üzr istəyirəm. Bir də veteranlığı da vecməyə verməyiblər. Səbəb kimi də o göstərib ki, Finkot səhv gedib. Mən onlara deyəndə ki, Finkot səhv gedibsə, Azərbaycan Respublikasının prezidenti mən 2 dənə medal verib. Yəni, bu 2 dənə medal da səhv gələrdi. Bu, yəni, araşdırmadınız ki, biz sentyabrın 27-sindən dekabrın 13-sindən kimi bu adam Qarabağ zonasından, yəni, nə inib də, yəni, mən nə inəmişəm orada da.
Zomza necə fin kod səhv gedə bilər? Hər şeydə fin kod düz gəldi, amma veteranlığa gələndə fin kod səhv getdi. Yəni. Təəssüflər olsun ki, biz bu sualın cavabını studiyada tapa bilməyəcəyik. Çünki bu suala cavab vermək üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin təmsilçiləri, əməkdaşları bu studiyada olmalıydılar. Lakin verilişin başlamasında yarım saat qalmış, onlar imtina etdilər. Müdafiə Nazirliyinin açıqlaması var. Bir qədər sonra həmin o açıqlamanı da tamaşaçıların diqqətinə çatdıracağıq. Biz isə mövzumuzu İcbari Tibbi Sığorta Agentliyinin əlillik məsələləri üzrə Nəzarət Şöbəsinin müdiri Şöhrət Söyüzü ilə davam etdirəcəyik. Şöhrət bəy, xoş gəlmisiniz. Sağlamlığını vətən uğrunda qurban verən oğullarımızın reabilitasiyasında İcbari Tibbi Sığortanın rolu haqqında danışaq. Onlarda da problemimiz var axı. Heç onu çəkləndirmədik. Danışarsınız. Sistemə vurulur, poliklinika sizin tabeliyinizdədir, eləmi? Bəli, bəli. İndi icazə verirsə... Buyurun, poliklinikalarında böyük problemlər var. Bu, buyurun, söz sizdə. Qazilərin əlilliyinin qiymətləndirilməsi barədə ümumi bir məlumat verərəm. Yəni, hansı buyurun. Mərhələdə necə həyata keçirilir? Bildirmək istəyirəm ki, qazilərin əlilliyinin qiymətləndirilməsi şərti olaraq 3 mərhələdə həyata keçirilir. Birinci mərhələ qazinin mütləq şəkildə hərbi həkim komissiyası tərəfindən qiymətləndirilməsi, şəhadətləndirilməsi olur və hərbi həkim komissiyasının qərarı olur. Xəstəlik haqqında tibbi şəhadətnamə. Yəni, mütləq şəkildə qazinin xəstəlik haqqında tibbi şəhadətnaməsi olmalıdır. Xəstəlik haqqında tibbi şəhadətnamə də o halda qaziyə təqdim edilir ki, o hərbi xidmətə yararsız bilinsin. Yararsız ola bilər, uçotdan çıxarılmaqla yararsız ola bilər, sülh dövründə yararsız, müharibə dövründə məhdud yararlı ola bilər. Yəni, istənilən halda qazi hərbi xidmətə yararsız bilinməlidir ki, ona xəstəlik haqqında şəhadətnamə verilsin. Və bu birinci sənəd hesab olunur qazinin əlilliyinin qiymətləndirilməsi üçün. Bu şəhadətnaməni əldə etdikdən sonra qazi müraciət edir ərazi üzrə, yaşayış üzrə tibb müəssisəsinə. Harada yaşayırsa, hansı ərazidə yaşayırsa, orada ərazi üzrə hansı poliklinika varsa, tibb müəssisəsi varsa, həmin tibb müəssisəsinə müraciət edir. Və həmin tibb müəssisələrinin də həkim məsləhət komissiyaları olur. Həkim məsləhət komissiyası həmin qazini müayinə edir, qazinin sənədlərinə baxır. Əgər əlillik səviyyəsindədirsə, yəni əlillik əlamətləri varsa, belə olduğu təqdirdə həmin qaziyə göndəriş, əlilliyin qiymətləndirilməsi üçün göndəriş rəsmiləşdirir. Yəni, tibbi sosial ekspert komissiyası tərəfində əlilliyin qiymətləndirilməsi tibbi sosial ekspert komissiyaları tərəfindən aparılır. Qazimiz yəni, rəsulda belə olubmu? Məndə elə bəli, bəli, bəli. Özü də qazi qardaşımız da qeyd elədi ki, bir saylı poliklinikaya müraciət etdim, xəstəlik haqqında şəhadətnaməsi də var qazımızın. Orada yazılır ki, süt dövründə yararsız. Bəli, o birinci sənəddir, onu demək istəyirəm. Yəni, o sənəd yoxdursa, müraciət etsə belə, yəni, ona baxılmayacaq. Yəni, birinci sənəd o hesab olunur. Yəni, birinci hərbi qulluqçu, qazi hərbi xidmətə yararsız bilinməlidir. Qazi qardaşımızla müraciət edib, ərazi üzrə, yaşayış üzrə tibb müəssisəsinə qeyd etdiyi kimi bir saylı poliklinikaya, bir saylı şəhər poliklinikasının həkim məsləhət komissiyası var. Yəqin ki, həmin həkim məsləhət oradan komissiyasında, düzdürmü? Qazi qardaşımıza baxıblar, onun əlillik diaqnozunun və bir şeyi də deyim ki, əlillik dərəcəsi xəstəliyə deyil. Xəstəliyin aldığı travmanın, aldığı xəsarətin ağırlaşmasına təyin edilir. Əlillik dərəcəsi onunla qiymətləndirilir. Baxılıb, əlillik səviyyəsində olduğu üçün qazi qardaşımıza göndəriş rəsmiləşdirilib. Yəni, forma 88 dediyimiz sənəd poliklinika tərəfindən tərtib olunaraq Səhiyyə Nazirliyinin tibbi sosial ekspertiza komissiyasına müayinələrin, göndərişlərin reyestri var. Həmin reyestrə sənəd daxil edilib. Forma 88-i kim vurur? Forma 88-i vurur poliklinika. Poliklinika, amma mənim forma 88-imdə o sənədin heç birini vurmayıb.
Hansı sənədin heç biri? F43.1-dən 17 beyni vurmur. Yox, əgər nazirliyin şahadətnaməsini vurmayıb yəni. Əgər xəstəlik haqqında şahadətnamə ora təqdim olunubsa, oradakı diaqnozlar mütləq şəkildə öz əksini tapmalıdır. Təqdim olunub. Əgər vurulmuyub. Yox, şahadətnamə təqdim edilmişdir və vurulmuyub. Mən təqdim edilmişəm. Yəni vurulmuyub. Gedib çıxarış da edə bilərəm. Problem yoxdur. Fakt var ortadasa, bax onu yəni təsdiq etmək üçün birinci növbədə o forma 88-ə baxılmalıdır. Həqiqətən. Yəni orada deyiləndi, qazi qardaşımızın dediyi o faktı təsdiqləmək üçün mən o forma 88-i görməliyəm ki, həmin diaqnoz orada öz əksini tapıb tapmayıb. Və müəssisə formanı vurduqdan sonra belə bir qanun da var. Hərbi qulluqçular, qazilər forma sistemə daxil edildikdən sonra mütləq şəkildə tibbi, sosial, ekspert komissiyaları tərəfindən əyani müayinəyə cəlb edilir. Dövlət Tibbi Sosial Ekspertiza Rehabilitasiya Agentliyində və yaxud da ərazi tibbi sosial ekspert komissiyaları var. Eyni zamanda DOST mərkəzlərində də bilirsiniz ki, fəaliyyət göstərən tibbi sosial ekspert komissiyaları var. Ora cəlb olunaraq bu mütləqdir. Əyani müayinədən keçirilir. Əyani olaraq onun 50 dərəcəsi qiymətləndirilir. Və necə ki, bax bu, birinci Qarabağ müharibəsi qazilərinə də aiddir. İkinci Qarabağ müharibəsi qazilərinə aiddir. Ümumiyyətlə hərbi qulluqçulara aiddir. Deyək ki, səbəb əlaqəsindən asılı olmayaraq hərbi xidmət dövrü olsun, hərbi xidmət vəzifələrin yerinə yetirən zaman olsun, Azərbaycan Respublikasının ərazi bütövlüyünün qorunması zamanı aldığı xəsarətlə əlaqədar olsun. Yəni, bir mənalı tibbi sosial ekspert komissiyaları tərəfindən əyani müayinələrə cəlb edilərək qiymətləndirilir və əgər Azərbaycan Respublikasının Nazirlər Kabinetinin 2015-ci il 30 dekabr tarixli 413 nömrəli qərarı ilə təsdiq edilmiş əlilliyin və sağlamlıq imkanlarının məhdudluğunun müəyyən olunması meyarlarında həmin xəstəliyin ağırlaşması varsa, belə olduğu təqdirdə 50 dərəcəsi təyin edilir. Əgər bu günləri qüvvədə olan əsasnamə 413 nömrəli qərarla təsdiq edilmiş əsasnamədir, meyarlardır. Saxta qərar. Bu günləri biz onunla, yəni tibbi sosial ekspert komissiyalarda, həkim məsləhət komissiyalarda bu günləri o qərarla işləyir. Gəlin aydınlığa gətirək, müəllim, dediniz, saxta nə? Saxta qərardır o qərar. Baxın, o qərar... O qərarı Milli Məclisin Sosial Siyasət Komissiyasının sədri Musa Urud qiymətləndirir. Nə bizim, nə adiyyatlı adamlar, onu müzakirə eləməyib, gizli qəbul edilib. Bayaqlar veriliş başlayanda Füsanilə xanım da dedi, bizim həmkarımızdır, Azərbaycanda saxta qazi yoxdur. Qanunsuz yolla 50-lik dərəcəsi əldə etmiş vətəndaşlar var. Bunun içərisində müharibəli də ola bilər, bunun içərisində digər də ola bilər. Bu qardaşım gedib, döyüşüb, yaralanıb, bu qazidir. Buna 50 dərəcəsi verilsə də qazıdır. Buna veriləcək artıq. Bəli. Verilməsi də artıq veriləcək. İctimailəşdi məsələ. Bu 100 faiz. Məsələ nədədir? Mən bilmirəm. Mən deyirəm axı mənim kimi nə qədər alacaqsan oğul. Bundan sonra alacaqsan. Bir dənə söz deyim də. Çox üzr istəyirəm hamıdan da. Yəni mən burada Bakıdayam. Mənim indi sosiala bir çıxışım var. Amma mənim döyüş yoldaşım var. Qusarlıdır. Başında 30 dənə kül qəlpə var. İsayib İmran. Bu adama imtina gəlir. Səbəb kimi, yəni göstərilməyib. Digər bir döyüş yoldaşlarım var, bölgələrdəndir. Bölgələrdə ona döyüş yoldaşlarım var. Qeyd elədim, bir də istəyirəm diqqətinizə çatdırın. Dediyim kimi, hərbi qulluqçular, istər birinci Qarabağ müharibəsi qaziləri olsun, istər ikinci Qarabağ, onlara heç bir fərq qoyulmur, qazi qazidir. Vətən uğrunda döyüşüb, xəsarət alıbdır. Amma onların qiymətləndirilməsi, 50 dərəcəsinin təyin edilməsi mütləq şəkildə əyani müayinəyə cəlb edilməklə aparılır. Yəni, forma sistemə daxil edildikdən sonra ona imtina gələcək və yaxud da gəlməyəcək. İcazə verin, fikrimi tamamlayayım. İmtinanın səbəbindən asılı olmayaraq, mütləq şəkildə qazi Dövlət Tibbi Sosial Ekspertiza Rehabilitasiya Agentliyində müraciət etməlidir. Orada əyani müayinədən keçməlidir. İmtina səbəbindən asılı olmayaraq. Və orada da forma sistemə daxil edildikdən sonra həkim məsləhət komissiyası tərəfindən forma sistemə daxil edildi, rəsmiləşdirildi. Bundan sonra
Dövlət tibbi sosial ekspert çağırmalıdır. Bəli. O müraciət etməli deyil. Ona vaxt təyin eləməlidir. Mən özüm getmişəm. Mən özüm öz ayağımla getmişəm ki, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin əlillik məsələləri üzrə nəzarət şöbəsinin müdiri Şöhrət Söyziyev bizə prosedur qaydalarını danışdı. Ancaq nə baş verir, bu qaydalar harda pozulur ki, bu narazılıqlar yaranır? Bu barədə danışmaq üçün bizim bir qısa aramız var. Ondan sonra yenidən studiyaya qayıdacağıq və bu barədə danışacağıq. İctimai televiziyanın efirində sabaha saxlamayaq vaxtıdır. Bir açıqlama ilə sizi tanış eləyəcəyik. Müdafiə Nazirliyi bu məlumatı oxumaq üçün bizə bugün göndəribdir. Müdafiə Nazirliyinin Mərkəzi Hərbi Həkim Komissiyasının qərarı ilə razılaşmayaraq, təkrar müayinə olunmaq məqsədi ilə müraciət edənlərin qaldırdığı məsələnin müsbət həlli üçün nəzərinizə çatdırırıq ki, Azərbaycan Respublikası Nazirlər Kabinetinin 29 fevral 2008-ci il tarixli 59 nömrəli qərarı ilə qüvvəyə minmiş hərbi həkim ekspertizası haqqında əsasnamənin 61.1 və 6.1 və 6.3-cü maddələrinə görə vətəndaşlar və ehtiyatda olan hərbi qulluqçular hərbi həkim komissiyasının qərarından narazı olduqda səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin qeydiyyatda olduqları rayon şöbəsinin göndərişi ilə Müdafiə Nazirliyinin Mərkəzi Hərbi Həkim Komissiyasına müraciət etməlidirlər. Bunun üçün aşağıda göstərilən sənədlər Müdafiə Nazirliyinin Mərkəzi Hərbi Həkim Komissiyasına təqdim edilməlidir. 1. Müayinə və şəhadətləndirilmək üçün səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin müvafiq şöbəsindən göndəriş. 2. Silahlı qüvvələrdə hərbi xidmət keçdiyiniz və ehtiyata buraxılmağınız haqqında səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin müvafiq şöbəsindən arayış. 3. Hərbi xidmət dövründə müayinə və ya hərbi xidmətdən sonra xəstəliyinizlə əlaqədar müalicə olunduğunuz tibb müəssisələrindən çıxarış epikrizləri və indi bizim bir qazimizin də problemi ilə bağlı bir sujetimiz olacaqdır. Biləsuvardan əməkdaşlarımızın hazırladığı Vətən Müharibəsi qazisi Qafur Hüseynli nə deyir? Birlikdə izləyək. Talışkən su qovşan uğrunda gedən döyüşlərdə oktyabrın 21-i mən yaralandım. Mən dostlarımla, qardaşlarımla irəli gedə bilmədim. O vaxtdan bəri mən Yevlax Mərkəzi Xəstəxanada müalicə almışam, Ağcabədə müalicələr aldım. Papanın hospitalda, travmatologiya institutunda mən əməliyyatlar oldum. Buna baxmayaraq çox sayılı qərpələrlə, ayaq barmağımın, iki barmağımın getməyinə, amputasiya olunması, oturaq sinirimin zədələnməsi ilə mən iş qabiliyyətimi itirdim. Dəfələrlə müraciətlər də elədim, yəni, səhətimlə əlaqədar işləyə bilmədim. Xəstəliyimə görə də hərbi hissədə xəstəliyimə görə təxris elədilər. Yararsız, yəni təxris elədilər, heç bir yerdə işləyə bilmədim. Hal-hazırda mənim problemim dolana bilmirəm, mənə ştat mat və sait ayrılıb. Mən xahiş edirəm ki, əgər mən sağlamamsa, bəli, nəyə görə ayrılır? Veteranlıq və hansı belə deyək də iş üçün müraciət edirsən, tapa bilmirsən, bu barədə danış. Veteranlıq statusuna görə mənə 80 manat vəsait ayrılıb, ondan aylıq nəcabimi ödəmək üçün. Buna baxmayaraq mən bununla yenə dolana bilmirəm. Səhətimi düşünməyərək, mən yenə müraciət elədim ki, işləyim, bir çörək qazanım, aləmi dolandırım. Amma səhətimə görə imkanı vermədilər, alındıra bilmədim. Hansı qurumlara müraciət eləmişsiniz? Məşğulova müraciət eləmişəm, özəl şirkətlərə müraciət eləmişəm. Yəni, mümkün olmayıb işləməyə. Nə deyib, cavab nə olub? Yəni, cavab o olub ki, yararsızsan, əyağıma görə, görüblə yeriyəmirəm. Deyiblə, yəni, buna uyğun iş yoxdur da. Yəni, olsa müraciət eləyərik. Yəni, xətrimə dəyməsin deyə, indi yola salıblar, sağ olsun yenə də. Amma xəbər eləyərik, əgər sizə uyğun olursa iş.
bölgə müxbirimiz Rəhman Məlikovun hazırladığı materialla tanış olduq və studiyamızda müzakirəmizə davam edirik. Hər iki müharibənin iştirakçısı olan Nəriman Əliyevə üst tuturuq. Biraz önce de prosedur qaydalarıyla tanış olduq. Nəriman bəy, sizin elinizde sənədlər var. O prosedurdan keçib gəlmiş sənədlər. Buyurun, söz sizdədir. Şöyle mənim danışdı, ətraflı məlumat verdi. Yəni, onun çıxışına deyirəm ki, xəstəlik haqqında şəhadətnamə. 3 ay hərbi hospital Papalində yatmışam. Burada da qardaşım dediyi kimi, qazi qardaşım, bütün maddeler burada 23A, 43B, 14B müharibə vaxtı və sülh vaxtı yararsız. Bəli. Bunları 11 nömrəli poliklinikadan vururlar formaçlı 8 sistemə. Əllərin bərpa mərkəzinə çatmamış 20 dəqiqədən sonra imtina verirlər. Səbəbi nədir imtina? Səbəb də komissiyaya çağırmırlar. Əyanı bağışdan keçmirlər bizi. Bir dəfə olmuşam il yarım ondan qabaq. Anar Bayramovun da qəbulunda, yəni onlayla qəbulunda olmuşam. O da deyib ki, adamı çağırın komissiyaya. Şöhrət müəllim, həmin o mənim önlərindəki sənədlə tanış olmanıza ehtiyac var mı? Xəstəlik haqqında baxa bilərəm. Problem yoxdur. Bayaq qeyd etdiyim hansı ki o hərbi xidmətə yararlılıq dərəcəsinin təyin olunması barəsində sənəd, bax, dediyim sənəd bu sənəd idi, xəstəlik haqqında şəhadətnamə. Yəni, hərbi qulluqçunun, ordudan təxris olan hərbi qulluqçunun, xəstəliklə təxris olan hərbi qulluqçunun əlillik dərəcəsinin təyini məqsədi ilə müraciət etməsi üçün birinci bu sənəd olmalıdır. Və bu sənəddə Müdafiə Nazirliyinin Mərkəzi Hərbi Həkim Komissiyası tərəfindən hərbi qulluqçu şəhadətləndirildikdən sonra təqdim olunur. Bu sənəd olduqdan sonra qeyd etdiyimiz kimi, Nəriman bəyin qeyd etdiyi kimi müraciət edibdi ərazi üzrə tibb müəssisəsinə, həmin tibb müəssisəsi xəstəlik haqqında şəhadətnaməyə baxıb, ola bilsin ki, başqa müalicə haqqında sənədlər, epikrizlər də olub, o epikrizlərə də baxıb, eyni zamanda Nəriman müəllimin özün komissiya yəqin ki, müayinə edib, əgər göndəriş rəsmiləşdiribsə, deyildiyi kimi rəsmiləşdirilib və imtina verilib, əlillik səviyyəsində qiymətləndirib ki, ona göndəriş rəsmiləşdirib. Və bu göndəriş rəsmiləşdirildikdən sonra, bayaq da mən qeyd etdim, Nəriman müəllimə imtina gəlib. Dəfələrlə imtina gəlib. Komissiyada olmuyor mu ya? Nəriman müəllim, mən bir şeyi bildirim, sizin də diqqətinizə çatdırım ki, bundan sonra da dəfələrlə sizin bu göndəriş tibb müəssisəsi tərəfindən rəsmiləşdirilsə, sizə yenə imtina gələcək. Niyə imtina gələcək? Bayaqları səbəbin qeyd etdim, bir daha qeyd edirəm. Hərbi qulluqçular, istər 1-ci Qarabağ, istər 2-ci Qarabağ müharibəsi qaziləri olsun, mütləq şəkildə əyani müayinəyə cəlb olunaraq, əyani şəkildə müayinə olunaraq əlillik dərəcəsi təyin edilir. Yəni, başqa halda təyinat aparılmır. Yəni, mütləq və Dövlət Tibbi Sosial Ekspertiza Rehabilitasiya Agentliyində yaradılmış komissiya tərəfindən əyani müayinə təşkil olunur və orada qiymətləndirmə aparılır. Bunun üçün də sizin, mən bildirim ki, təkrar göndəriş yazmağa ehtiyac yoxdur. Yəni, tibb müəssisəsinin təkrar forma yazmağına ehtiyac yoxdur. Artıq sizin o sənəd, sizin o forma 88 sistemdə var və o formanı tibbi sosial ekspert komissiyası sistemdə görür. Tibbi sosial ekspertiza və rehabilitasiya alt sistemi deyirlər, TSERAS. Həmin sistemdə sizin forma var. O formanı komissiya görür, tibbi sosial ekspert komissiyası görür. Siz ora müraciət etsəniz, onlar sizi əyani qəbul edib və əlillik dərəcəsini qiymətləndirəcəklər. İndi orada diagnozdan... Amma mən dəfələrlə müraciət eləmişəm. Məktubla da müraciət, telegramla da müraciət eləmişəm. Sahil Babayev nazirimizə, cənab nazirə də müraciət eləmişəm. Yaxşı, orada sizə... Müraciətlərin cavabı necə olur? Məsələdə Nərman Əliyev mən tanıyıram. Məsələ nədədir? Bax, bizim bu günləri qazilərin çoxunun yaşadığı problem nədir? Bu qardaşa bir il sonra verilibdir şəhadət, yaralanma haqqı şəhadət. Kimsə o sorğulamır. Hə. Niyə bir il sonra? Gələcəkdə 3 il sonra da alan olacaq. Çünki bu yaralanıb, işi var, gücü var, heç edib müraciət eləmir. Bir ildən sonra, 2 ildən sonra
en acınacaqlı hal odur ki, onda fəsad yarana bilir. Təzdən o, müdafiə naziri şəhadətnaməsi olmasa, tibbi reabilitasiya, vitek onu vura bilmir. Bunlar da vura bilmir. Demək ki, o həkimin rəyi var, travmatoloqun, psixoloqun, nədir, psixiatorun, nə bilim, oftalmoloqun rəyləri olur. Ona görə də onlar təzdən məcbur olur. Gedirlər Müdafiə Nazirliyinin, o hərbi həkim komissiyası, bir də keçirlər. Ölkənin baş oftalmoloqu, travmatoloqun, psixoloqun, psixiatorun verdiyi rəyləri onlar salırlar ora. Amma icbari tibbi sığortadakı poliklinikadan vurulur, siz də baxırsınız o komissiyada. O sistemdə onun köhnə diaqnozları, köhnə sənədləri durur. Onu silib yenisən vursanız bu adam da, bu adam da qrupasını da alır, problem də. Bir problem də budur. Çünki mən belə deyək də, eyni zamanda sosial təminat nazirliyində mən həm də ictimai şuranın üzvüyəm. O nazirliyinlə əlaqələrimiz var. Tək orada deyiləm mən, həm anama deyəm, həm də qaşqın.com-da. Yəni, bu məsələlərdə ciddi problem nədir? Məsələn, biz əlildir, geri dəfə gəlir, yazır ki, nasamam doldurma. Təzdən bunu komissiyaya çağırtmışıq Bakıya. Gəlib baxırlar ki, bunu 50 düşür. Yazın, deyək ki, o natamam doldurma sistemindən silinməlidir. Buna bir dəfə imtina verilir. İnanırsınız, Sosial Təminat Nazirliyi də maraqlıdır ki, bunu test, amma silə bilmirlər. Ona aylar gedir. Niyə görə aylar gedir? Vallahi onu bilmirəm. İndi onu, o texniki bir məsələdir. Alqoritmlərdən proqram təminatı var. Təbii ki, bugün o alqoritmlərdə, o proqram yüklənmələrində tək ona deyil. Ümumiyyətlə, bütün o bir həm alt sistem, əlillik alt sistemi vasitəsilə təyin olunur və Əmək Sosial Müdafiəsi Nazirliyi özü bir çox dövlət qurumlarından tibbi, sosial, ekspertiza və reabilitasiya mərkəzi əlilliyin təyin olunması üçün yeni alətlər deməli siyasına bir çox dövlət qurumlarını cəlb edibdir. Yəni, Rey müəllim çox düzgün deyir ki, o yeni yanaşmalarda, yeni texnoloji proseslərin idarə olunmasında hansısa bir yenilənmə, hansısa bir yeni bir innovativ və daha mükəmməl bir tətbiqlərlə hesab edirəm ki, bu kimi halların qarşısını almaq olar. Məlum tətbiqlər niyə yenilənmir o zaman? Nə mani olur? Bu sahədə işlər gedir. Məsələn, tutaq ki, belə deyək ki, indi bugün söhbət qazilərimizdən gedir, amma bizim digər əlillərimiz də var axı. Əlillik problemi olan mülkün insanlar var, Çernobıl əllərimiz var, İrlan var, bizim insanlar var, 18 yaşına demək ki, onlar da belə bir problem yox, təbii ki, bu problemlərlə mən qeyd etdiyim kimi ilk növbədə yəni, bu sizin burada sayılan məsələlər bu qanun predmetləri olmadığı üçün mən yəni, müdaxilə etmirəm, amma belə bir, bizə də çox müraciətlər olur və müraciətlər əsasında biz də bir millət vəkili müraciət edəndə bəzi hallarda, məsələn, bəzi hallarda öndə belə eşidirik. Yəni, siz də eşidirsiniz ki, saxta əlillərin sayı çoxdur. Burada birisi nədən ibarətdir? O, artıq inteqrasiya prosesləri, o, belə deyək ki, elektron mübadilələr yeni alətlər olduğu üçün xəstə psixoloji diaqnozla sistemə vurulur. Və onun artıq yeni alətləri olduğu üçün o sistem dərhal başqa bir sistemdə müəyyən edir ki, 3 ay bundan qabaq sürücülük vəsiqəsi alıb, məsələn. Uzun müddət, bax, bu kimi bu alqoritmlər, bu kimi proqram... Burada bir problem çıxır. Bu əlillik, bu digər şəxsi vətəndaşları, mən söhbət təbii ki, qazilərimizə bu hal etmirik. Bütün, bax, bu kimi hallar da var və təbii ki, burada səslənən o fikirlər qazilərimizin müayinə olunması xüsusi bir sistemlə aparılmalıdır və mən hesab edirəm ki, bu da onların müayinə və müalicə olunmasında, reabilitasiyasında, indi belə deyək ki, indi düzdür, biz ancaq əlillikdən danışırıq iş təminatla, amma onu bilək ki, onu da qeyd edək ki, bunun üçün deməli, yeni iş yerlərinin yaradılması və yaxud da işə cəlb olma proqramları, aktivlərin verilməsi, hətta yeni peşələrə sahib olmaq üçün bu günlərim orada oxuyan müdavimlərə belə əmək haqqı ödənilir ki, qoy bunu öyrənsin və başqa əlillik yeni meyarlarda hansı ki həm əlilliyinin təyin olunması və onun
əslində əmək sisteminə daha çox qayıtmasını təmin edəcək. Bu fəlsəfələr də var, bu işlər də var, amma bu problemlər də var. Yeni sistemlə, yeni metodlarla müəyyən olunmalıdır. Olunmalıdır deyərkən... Yox, olunmalıdır, olacaqdır. İyul ayının birində bu imperativ şəkildə, imperativ şəkildə iyul ayının birindən tətbiq olunur. Mən bir şey deyim, üzr istəyirəm, İlham müəllim dedi o sürücülük vəsiqəsi məsələsi. Yaralı yeridir qazilərin, əlillərin, ümumiyyətlə, bütün əlillər. Adi insan 10 ildən bir dəfə sürücülük vəsiqəsi dəyişir. Əlillərə 2 ildən verdi. Bizim əlillər də gedir, o ayaq deyirlər, ayaq bitməyəcək, bir ayaqı topuqdan yoxdur, filan yoxdur. Gedir o həkimlə, məcbur olur, xaiş eləyir, ya indi şirinli bu qabilində, indi yazdığı, belə də deyir əlildir, də bunu qoy, deyiləyim, götürür sağlam. Yazdı ki, 10 illi yalsın. 30 maaş civarında ödənişi var da sürücüyə. 50 il, 3 dəfə 5 il, 5 dəfə 30 il, 150 maaş edir. 150 maaşa görə ömürlü. 150 maaşa 10 ilə pul verir sürücülük vəsiqəsi üçün. Sağlam adam 30 maaş verir. Harada budur burada ədalət? Haradadır bu dövlətin siyasəti? Problem buradadır. Başda duran şəhər İlham Əliyev cənabları. Bu məsələlərin həlli üçün kifayət qədər qanun qəbul eləyir, fərmanlar imzalayır, sərəncamlar imzalayır. Yaxşı, bax, görürsünüz, millət vəkili də deyir. Deyir, gedir orada, tapır kim, onun o psixoloji, psixoloji problemi var. Amma bu adam sürücülü vəsiqəsi alıbdır. Niyə alıbdır? Bu 10 il, 5 dəfə komissiyada keçməmiş üçün. Olmazmı ki, elə əlillərə də onu 10 il eləyək? Bu yazıq 25 maaşı, 30 maaşı bir dəfə ödəsin. Bax, budur problem. Və bunların hamısı yığılır, axırda bir gərginlik yaradır. Mən bayaqdan bu qazımız oturub burada, mən buna baxıram. Onun davranışına, onun özünü aparmağa. Bu adam həqiqətən xəstədir, travmatik xəstədir. Mən iki dəfə min yaşamışam. Nərman özü bu dökün nümarədə min yaşayıb. Ədalət özü müharibə keçib, bilir. Mən onun yaşadıqlarını yaşayıram. Bizim qazımız var, yaralanıb, min yaşamışdır. Əlildir. Onun 93-cü ildəki istoriya balizədə xəstəlik ağzında min yaşıyor. Yazık ki, çoxsaylı qəlpə yaraları. 3 il keçəndən sonra adamın dili tutulub. Adamın eşitmə problemi yaradılıb. Adamın qılçasında qılçaları tutulubdur. İndi bax, belə həkimə deysən, indi gənc qadilərə xüsusən deyirlər, ha? Dili açılacaq. Əlinin əsməsi dayanacaq. Ay həkim, başına dönüm səni. 30 ildir bu açılmayanlar var. Bir ədalətsizlik olmaz axı. Sizlər Müdafiə Nazirinin o komissiyanı, Sahil Babayevi, digərləri, o icbari sığurtanı, biteki alladırsınız. Ədalətli yanaşmaq lazımdır ki. Qardaş, bu yalandan minya düşübdü. 20 ayağında 3 qəlpə vardı qazımızın. O qəlpə şəkər xəstəlik, bunda bu şəkər yarandı. O qəlpədən qövrələdi ayağında, ayağını kəsdirlər. Kəsdirlər, dünyasını dəyişdi. Komissiyaya gedirsən, həkimə deyir ki, şəkər olur da, bunun müharibənin əlaqəsi yoxdur. Müdafiə Nazirliyi 94-cü ildə onun şəhadətnamələrində yazmışdı onun zavanında 3 dənə qəlb oldu onu. Yazıq qalış çöllərdə, yəni qrupasını da ala bilmədi. Dünyasını da dəyişdi. Yəni bu problemlər çox dərindir və bunları bir institut kimi götürüb həll eləmək lazımdır. Məsələn, Sosial Təminat Nazirliyi Bəyək İlham müəllim dedi, 8-9 dənə belə deyək də, işlər görür. Məşğulluq, nə bilim, nə. Ədalət qardaşımız dedi, 30 ildir, 94-cü, 95-ci ildən kvot haqqında qanunu səfərləmizə qəbul edir. Bir dəfə adını çəkmirik. Ay, öldüyə biz onu deməkdir. Bir dəfə müzakirə edəmirik. Niyə bu yerini yetirir? Ədalət, hələ maynəsi nefirində biz onu deyirdik. Bir dəfə bugün deyirik. Bax, qardaş, məşğurluq var sosial təminatında. Allah köməkləri olsun, çalışırlar, indi eləyirlər. İndi 5 nəfər, 10 nəfər götürürlər. Hə, qardaş, kvot haqqında qanun var. Bas gözün çıxar, şirkət rəhbərinin burada 50, niyə sənin 100 nəfərindən 10-u 50 olmalıdır, məsəl üçün. Niyə götürməmsən? 300 maaş, 200 maaş dərmə yazırlar. Avtomatik əlilliyi problemlərin çox. Reyməlim, biz parlamentin elə, bu il qəbul etdiyi ən belə mütərəqi qanunlardan biri də işsizlikdən sığorta haqqında qanunudur ki, hansı ki orada işsizlik və əlilliyin ictimai işlərə cəlb olunan və əlilliyi olan şəxslər məhz ilk növbədə cəlb olunmalıdır və onlara müvafiq şərait yaradılmalıdır. Təbii ki, bax siz dediyiniz kimi, qanunlar var. Bizim hamımızın vəzifəsi və borcu doğrudan da qanunlara dəqiq əməl etməkdir. İndi işin bir tərəfini qoyub digər bir yerində danışaq. Təbii ki, mən də sizdən razıyam. Burada böyük problemlər var. O diaqnozun yazılmasında da digər. Amma bir nəzərə də almaq lazımdır ki, bu günlərin forma 88 deyilən ilkin vərəqəni 180 T
tibb müəssisəsi verir. Təsəvvür edin ki, 180 əvvəl bunun sayı az idi və mütəmadi olaraq biz mətbuatda da 180 tibb müəssisəsinin içində hamıdan peşəkar yanaşma tələb etmək mümkün deyil. Bak, yəni burada elə nevropatoloq var, travmatoloq var, Ucqar Dağ rayonundadır. Artıq yalnız bir budur. Orada yanaşmasında, yəni bu obyektiv səbəblər də var. Biz deyək ki, üzr istəyirəm, bir qaziyə imtina verilmişdi. Araşdırdıq, Allah kömək olsun, Fazil Talibovkilin vasitəsilə. Şeyinə baxdıq, forma 88-də. 14 dənə xəstəlik yazılıb. Adam eyni vaxtda yazılıb, güya semaşka da müalicə alıb. Filan vaxtdan... Bu qayıdacaqdır, 100% qayıdacaqdır. Bir il, güya bir il filan yerdə səhv yazılıb. Deməli, yazılıb dedikdə, kim yazıb onu? Həmin o dediyi o... Özür istəyirəm, mən deyirəm, yəni bugün Tibbi Sığorta Üzrə Dövlət Agentliyi, təbib, işte, deməli, Əmək Sosial Müdafiəsi Nazirinin ən böyük problemi və birgə mübarizəsi məhz peşəkarların yəni hazırlanması, təlimlərə cəlb olunması, sənədin, yəni burada tək o əlilliyin özünə bir hüquqi məsləhət də lazımdır. Ancaq peşəkarın hazırlanması, təlimlərə cəlb olunması və s. kimi addımları paralel olaraq qazilərin də problemlərinin bir an öncə həll edilməsi ilə yanaşı atıla bilməzmi? Yəni, bir il bir ayda olar. Bəs niyə görə qanunun tətbiq müddəti artıq bir il uzadıldı? Məhz keçən il qəbul olunmalıdır, uzadıldı və eyni zamanda nə qədər saxtakarlıq edən, bu işə səhlənkar yanaşan, digər məqsədləri güdən İnsanların da həbs olunması və cinayətə cəlb olunması və bu proses əsas odur ki, məqsəd və məram düzgündür. İctimailəşir, bəli, ictimailəşir. Biz də burada danışırıq, eşidilir. Təbii ki, və ancaq onu da deyir ki, hörmətli Rey müəllim də qeyd ki, möhtərəm cənab prezidentimizin qanunvericilik təşəbbüsü qaydasında əlavə və əlillərin, şəhid ailələrinin, qazilərin, sosial ehtiyacı olan insanların vəziyyətinin yaxşılaşması üçün elə parlamentdə biz qəbul etdiyimiz və həməşə yaxşı mənada səsküylü olan məhz sosial siyasəti əhatə edən qanunlardır. Tamaşaçımız yazır ki, mən Qasımov Həsən Natiqoğlu, Füzuli, Cəbrail və Xocavənd istiqamətlərində gedən döyüşlərdə iştirak eləmişəm. Noyabrın 9-da döyüş qəfəsindən güllə yarası almışam. 2 gündən artıq neytral ərazidə qalmışam və huşsuz halda ayın 11-də təxliyə olunmuşam. Döş qəfəsinin sol yarısını dəlib keçən döş boşluğuna nüfuz edən odlu silah yaralanması nəticəsində sol tərəfli hemopnevmatoroski sol və qabırğanın sol kürək sümüyünün sınığına görə aparılmış sol tərəfli torokesentez plevra boşluğunun drenaj cərrahi əməliyyatından sonraki bərkimiş dəri çapığı, tənəffüs çatışmamazlığı, dərəcə öz kürək tənk nəfəslik, plevrit, kəskin astenevrotik vəziyyət, öz kürəkdən iki tərəfli xroniki xoxliar nevrit, iki tərəfli davamlı neurosensor ağır eşitmə, pıçıltı nitqinin hər iki qulaqda 5 metr məsafədən eşitməsi izlənilir. Bu, çıxarışdır. İkinci dərəcəli tənəffüs çatışmamazlığı və ventilyasiya pozunluğu yaranıb. Onu da bildirim ki, atam da 1-ci Qarabağ savaşının 2-ci qrup əlilidir. 2021-ci ildə mülkü 2-ci qrup əlillik təyin ediblər ona. Təəssüf, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi bugün studiyamızda deyil ki, tamaşaçıların saysız hesabsız mesajlarını onlara ünvanlayaq. Ancaq yəqin ki, biz izləyirlər. Məhz buna görə də biz tamaşaçıların mesajlarını oxumağa davam edəcəyik. Olar mı çıxış yolu kimi bir... Buyurun. Buyurun, əlbəttə olar. Bax, bütün bunları görsünüz, millət vəkili deyir ki, həll olunacaq. Biz nazirliklə əlaqə saxlayırıq, deyir ki, zaman lazımdır, kadrları hazırlayırlar filan. Bu 44 günlük müharibədən sonra ilk təklifimiz bizim Qazilər Birliyi olaraq bu oldu ki, əlillik dərəcəsi o görünən, ola bilər ki, uzanacaqdır. Təxminən biz də planlaşırız ki, 3 bin civarında veriləcəkdir. Və yerdə qalan o 8 bin yaxın əllən var. Biz təklif elədik ki, bunların böyük əksəriyyəti orta məktəbi bitirir və yaxud da ixtisası yoxdur, sənəti yoxdur. Biz təklif elədik ki, bunları müxtəlif nazirliklərin, rabitə nazirliyinin, SOKAR-ın peşə məktəbləri var, texnikumları var, dövlət başçısına çatdırılsın, sərəncam versin, bunlar ora yönəldirsin təhsil almağa, peşə öyrədilməyə. Həmin o müddətdə, indi mən 5 il deyirəm, 3 il olsun, 4 il olsun. Müddətdə 50 dərəcəsi verilməyən bütün qadilərə ayda 500 manat
Yani o buna verilsin ki əlillikdən çox alır. Hə, çox olur. Onu verə bilməz. Amma veteranlıqla əlillik arasında bir rəqəm qoya bilər. Ədalət. Mübahisə eləmirəm. Xətirə dəyməz. Sən o zabitsən, hərbiçisən, o şeyləmsən. Bu məsələ 30 ildir bu işin içindir. Qəşəf vermək olar. Yolu da var, deyirəm. Təqaüd təyin edilir. Mən demirəm ha hamısına. Ehtiyac olana. Sizin efirdə bir dəfə demişəm, Qubadan döyüşçü qolundan flamöz yarası alır. 50 dərəcəsi düşmür. Bu odunçu olur. Deyir, günü 20 matı odun doğruyordum. Həkim deyir, sağalmışam. Amma bu odun vura bilməz. 5 il, 4 il bu odun vura bilməyəcək. Və bu nə yesin? Dövlətin borcudur ki, onu yedizlisin. Biz də təklif edirik ki, qardaşlar, ayda indi biz 500 deyirik, ya 300 versin, 200 versin. İndi biz təklif edirik, biz normal üçün, yəni bu qazımız 50 dərəcə alana qədər, ayda 500 manatını ver. İxtisasın var sən, təhsilin var. Kollej təhsilim var. Kollej təhsili var. Təkərəndən işləməmişəm də. Ha, işte görürsən, bir yeri düzələnə qədər. İndi müasir işlər var da, yəni yaradılan bu işlər var. Kompüter ustasıdır, telefon ustasıdır, bilmirəm. Bu sahələrə yönətmək və ona qədər dövlət buna arxa olsun. Bunun döyüşmək borcuydu. Mənim, sənin döyüşmək borcumuzuydu. Dövlətin də borcu bunun yanında olmaqdır. Bugün onun yanında olmalıdır. Hə? Müdafiə Nazirliyi verib şir orduya yararsızdır. Bitti. Gəlir komissiyaya, qanun deyir ki, buna 50 tərəsiz düşmür. Hə, bu bədbax oğlu nağarsın vətən oğlu. Nə orduya qayda bilmir. Nə orduya qayda bilmir. Nə 50 müavinət ala bilmir. Onda dövlət televizorda da həmin heç olmasa dərmanı versin. Yaşat dərmanı belə deyir. Mən Yaşat fondu ilə dünən danışdım bu barədə. Ki onların üzvləri ilə də əlaqə edəyəm. Yəni, hamı ilə əlaqə edəyəm. 200-dən çox adam var, hər an bir tərəfdə də dərdi. Müharibə təzə qutaranda bunlar yaralıydı, amma əlillik təyin olunmuyor, bax, hələ proses gedir. O zaman Yaşat Fondu bu dəstəyi verirdi. Dərman, müalicə və s. Bir müddət. Yəni, 2500 manatda pul verdilər o vaxtı. Sizə verdilər, dava qırğından sonra vermişdilər. Nəysə, yəni ən azından Yaşat Fondu bildik ki, bu məsələdə həqiqətən də ən çox iş görən Yaşat Fondu oldu. Amma sonradan onların nizamnaməsində yazılıb ki, əlil və şəhid ailələri. Ona görə də artıq Yaşat Fondu da bunlara öz nizamlanması... Yəni, həmin ustaz müəyyənləşsin ki, fond da yardım edə bilsin. Bəli, müəyyənləşmədiyinə görə o əlil olmayana qədər fond ona işin eləməyəcək. Və yaxşı, bu əlil olana qədər bir il Silahlı Qüvvələrin Baş Klinik Hospitalı buna şəhadətnamə verəcək, şəhadətləndirmə həyata keçirəcək, bir 3-5 ay beləncinə sürünəcək, poliklinika sənin, nə bilim, liseyra mənim, o birisi və s. Bu proses vaxt alır, hamı da bunu etiraf edir ki, bu bir dəqiqədə həll olmur. Sizdə 20 dəqiqədə necə həll olub imtina, o bilmirəm. Amma ümumilikdə mən gördüyüm odur ki, məsələn, bir dostumuz 8 ay cavab gözlədi sistemə vurulandan sonra. Nə imtina gəlmir, nə yox. Bugün bu proseslərdə ləngimə var. Hə, yaxşı, insan nə yeməlidir? O dərmanı nə ilə almalıdır? O məsələlər qalır. Burada düşünürəm ki, biz biraz bu əlil, qazi, Çernobıl və s. məsələlərində ayrıca bir hospital olmalıdır. Türkiyədə var, qazilər hospitalı var. Bəli, eynisini, mən onun üçün bir yaxdırdım. Türkiyənin bir çox müsbət... Bu qədər poliklinikamız var, hospitallar var, nə bilim, öz əli var, yaxşısı var, zəifi var, güclüsü var. Birini seçək, ən gözəlini, ən böyüyünü ayıraq, qoy o gedib dərmanlarını oradan alsın. Yəni, bütün ölkəyə pulsuz dərman paylamaq bəlkə də çətin olacaq. Bütün ölkədə əhatə, amma ən azından bilsin ki, ayda, iki ayda bir dəfə gələcək. İzbari tipi suğurta bəyəni çətin. Burada çoxdur, qorxuram çatdıra bilməyək. Bu hospital məsələsi mütləqdir. Qazilər üçün, əlillər üçün mütləq bir müalicə müəssisəsi olmalıdır. Klinik hospitalın qabağında o minlərlə insanı biz gördük müharibədən sonraki dövrdə. Niyə o qədər adam orada eyni gündə yığılmalı idi ki? Hamısı əlil, asa ilə, kalyaskada, nə bilim, xoşa gələn görüntü deyildi. Mən orada yaşayıram, görürdüm, hər gün oradan keçirdim. Amma öz hospitalımız olsa, həmin bilər ki, kimdən nəyi soruşacaq. İndi zabitdir, təxris olub, ordudan maaş almır, ordu qəbul eləmir, yararsızsan deyir, əlillik də verilmir. Bu nə ilə dolansın? Dedim yolum. Dedik. Bu əllərdə dedik. Keçək. Veteranların kateqoriyası, əllilərin kateqoriyası arasında bir yaralanan veteranla, yaralanmayan veteran arasında bir fərq qoyulsun. Yəni 80 manatı mən də alıram, 80 manatı
ayağı yere çatmayan, əlilliyi ləğv olmuş veteran da alır. Hər ikimiz 80 manat aldıq. 80 manat. Yox, ümumiyyətlə mən almıram. Sənə hələ verilməyib. Veteranlıq o da bir dərddir. Medallar və veteranlığı bir yaxud dedim deyə təkrar dönmürəm. Bu qədər ləngiməməli idi. 15 ay keçib. Və çıxıb kimsə xalqa, ictimaiyyətə gəlib burada oturub deməlidir ki, qardaşım, 80 min veterandan 30 mini verilib, 30 min də bu gün olacaq. Amma 10 min filan-filan səbəblərə görə bir həftə, bir ay ləngiyir. Bitdi. Məsələ bağlandı. Medal da elə. Qardaşlar, bunu cənab prezident imzalayır, o hər gün eyni şey eləmir. Ayda bir dəfə imzalanır və yaxud da bir, yəni, məntiqli bir anlayış verəcək, bu məsələ bağlanacaq. Elə adam var ki, Müdafiə Nazirində oturur, məsələn, döyüş bölgəsində bir gün səngərə ezam olunub, gəlib möhür vurmuşam mən bu sənədinə, Hadrəcə müəllimə də o vaxt demişdim ona. Bir gün yanıma gəlib ezamiyyətə möhür vurub geri qayıdıb. O da veterandı, mən də veteranam. Mən 8 il səngərdə oturmuşam. O bir gün yanıma gəlib gedib. Onda gərək Qarabağda yaşayan bütün qız, qadın, gəlin hamısını veteran verək. Əgər elədirsə. Və bundan sui-istifadə halları var. Bəli, sui-istifadə halları var. Bunu araşdıraq. Üstə gəl, veteranlar arasında, hansı ki cəhbə bölgəsində kənd soveti icra hakimiyyətinin verdiyi araşlarla veteran olanlar var. Araşdırsanız 90% saxtadır, bəri başdan deyirəm. Əlilliyi olmayan, lakin yaralanan veteranlara ödənilənlərə, yəni o dediyim kimi, təqaüdü biraz artırsınlar. Mən onu deyirəm də, 5 onu el eləyək ki, yəni, amma əlildən də çox olmasın. Əlilinki ilə veteranın arasında bir rəqəm olsun ki, insan əgər çalışmadığı müddətdə pis işlərə qurşanmasın. Ona bir sənət verək, peşə verək, biraz da maaş verək ki, öyrənsin, sonra yəni ona... Sadəcə gəlir komissiya bir yerdə oturmuşduq, neçəsində yox deyildi. 21 nəfərdən səhv eləmirəmsə 14-nə imtina edildi. Haqlıydılar. Mən orada gördüyümü deyirəm. Çoxsa haqlıydı. Yəni, sənədlər var, subutlar var, şəkillər, görüntülər və s. Amma insana sadəcə əlilliyin ləğv olduğu gedə bilirsən, demək hələ olmaz. O insana işsizlik üzrə müavinət verin ki, iş verənə qədər o insan axı stresə düşdü. Doğru və ya yanlış? 60 yaşında bizim qazi hərbiçinin pensiyası... Hər ay bu adam, tutaq ki, 300 manat, 500 manat bəlli bir dəyərdə pul alır və ailəsini keçirilir. Doğru, yanlış demirəm, amma alırdı, dövlət bunu verirdi. Səhv idisə verməyəydik. Onu da həmin o Sosial Müdafiə Fonduyun və yaxud da Rehabilitasiya Agentliyin həkimləri imzalamışdı onu əlilliyin, yoxsa kimsə verə bilməzdi. Doğru deyilmi? O həkimləri bunun əlliyini kəsirik, amma o imza atan həkimləri biz məhkəmədə görmürük. Necə ki, o qospitalın rəhbərliyini bir gün görmürük. İki nəfər qospitalda o sənəd məsələsinə görə DTX həbs eləmişdi 2021-də. Mən onun məhkəməsini gözləyirəm, hələ də gözləyirəm. Davam edir, 7 nəfərə qarşı cinayət işi qalır. Yəni, demək istəyirəm ki, bu iş biraz vaxtında olmalıdır. Bəli, bəli. İllərlə olmasın. İnsanların vicdanı rahatlıq tapmalıdır, dediyim odur. Həkimlər müharibədə... Göydə Allah yerdə həkimlər olub. Veteranların uşaqların təhsil məsələsində bir az yardım eləyə bilərik. O pullu təhsilə düşənlərin. Sabah o uşaqlar həmin o veteran atıya niyə baxacaqlar? Qoy dövlət hesabına, heç olmasa 50%-in, 40%-in, 30%-in dövlətin nəyə gücü çatarsa. Ədalət bəyim, gəlin təkliflərimizi bir bazı sürətləndirək, İlham əlindən fikir alacaq. Amma mən qətiyyən söz almamışam, deyirəm onlar. Buyurun, buyurun, davam eləyək, ancaq qısa kəsir. İctimai təşkilatlar tərəfindən verilən orden medallar yığışdırılsın. Bu, o qədər çox sayıdır, biabırçı bir vəziyyətdir. Biabırçı vəziyyət. Biabırçı vəziyyət. Eləyənlərimiz var. O 128 manat hələ də 64 manatda. 64 manatla bir insan, bir zabit, əskər keçinə bilməz. Bu məsələ baxılsın, qərar var, amma yerinə yetirilməsi çox ləngiyir. Elektron bazanın yaradılması sürətləndirirsin. Yəni, bütün o məlumatlar ki, deyirik, veteranlar və s. və veteranlara məlumatlar, lazım olan məlumatlar hamısı bir saatdə yerləşdirsin. Məsələn, soruşsan bu veteranlardan hansı güzəşlər var, çoxsu bilməyəcək. Güzəşlər, filanlar, kimin hansı hüququ var, hansı haqqı var, hansı öhdəliyi var və s. və ilaq. Reklam sizdə qazilər nöqtəsifatında var, biz onu qoymuşuq hamısını. Bu, birinci Qarabağdan qalma suğorta məbləqləri məsələsi var. İyulda deyirdilər. Hə, iyulda söz verilib, ümid edir ki, bu məsələdə bağlanar və o şikayətçi olan qardaşlarımızın da məsələləri bitər. 80 manat məsələsinə də əslində baxılmalıdır. Yəni, kompensasiya baxımından 80 manat ödəməz. Əgər kənd yerində yaşayırsa, tutaq ki, biri evi dövlətdən gələn mərkəzi istiliklə qızdırmırsa, əcaib bir rəqəm alınır. Bu,
biraz bu rəqəmlərdən təkliflərlə bağlı fikirləriniz. Buyurun. 50 dərəcəsinin qiymətləndirilməsi barədə demək istəyirəm. Burada danışıldı yeni meyarlarla bağlı. Bir də ki, bu saxta əlillik dediyimiz adı belə xoşa gəlməzdi, yaxşı səslənmir. Bax, bu da, bunu da sırf saxtalıqla əlaqələndirmək lazım deyil. Bu da meyarlarla bir bağlılığı var bu məsələnin. Ne deyək biz onların adına? Bu reallıq var. Adına saxta deyəndə. Baxın, bir şey deyim ki, mən bayaqları qeyd elədik. Meyarlar 2015-ci ilin dekabrın ayının 30-unda yeniləndi. Yəni 413 nömrəli qərarla yeni meyarlar təsdiq edildi. O vaxta qədər digər bir meyarlarla qiymətləndirilmə aparılırdı. Yəni artıq o 413 nömrəli qərarla təsdiq edilmiş meyarlardan bir çox diaqnozlar, bir çox xəstəliklər kənarlaşdırıldı. Və hansı ki, deyək ki, 2008-ci ildə, yəni 2015-ci ilə qədər olan illərdə əlillik dərəcəsi təyin olunmuş vətəndaşlar ki, var idi, hərbiçilərimiz olsun, qazilərimiz olsun, onlar artıq bu 413 meyarla qiymətləndirildikdə onların əlillik dərəcəsi kəsildi. Çünki onların diaqnozu, onların xəstəliyi artıq bu meyarlarda yox idi. Yəni, belələri də var idi. Bu da problem. Bayaqları qeyd etdi ki, bəli, yəni belələri də var. Yəni, belə hallar da çoxdur. Əvvəl var idi xəstəliyi, o xəstəlik düşürdü əvvəlki meyarlara, hansı ki 2015-ci ilə qədər tətbiq olunmuş meyarlara 50 dərəcəsi təyin olunmuşdu. Amma 2015-də dəyişdi, artıq həmin meyarlarda o xəstəlik öz əksini tapmıb, qiymətləndirməyə gələndə onun 50 dərəcəsi artıq dayandırılır. Allah ölənlərinə rəhmət eləsin. 2 ildir bunu bağırırıq biz. Ki söhbət Sahil Babayevi burada deyil. Problem 413 sayılı qərardadır ki, dünən o 2014-də keçibdi, əlildi. Gəlib 2016-da vaxtı çatıb, məsəl üçün 17-də. Gəlir, deyir ki, daha orada xəstəlik yoxdur, axı çıxarılır da 50-yə səbəb olaqatı. Mən özümü öldürürəm. Bizim birlik, Qazilər Birliyi bununla bağlı Milli Məclisə, Prezidentə müraciət elədik. Sahib babaya müraciət eləmişik, rəsmi. Ki, bu məsələlər ən azından dayandırmaq lazım idi bunu. Siftə bu proses başlayanda, Sahil Baba ilə biz görüşəndə biz xahiş elədik. Dedik, qaziləri bu məsələdən heç olmasa, danışan prezidentlə, dövlətlə bir il bir möhlət alaq, pensiyasını alsın, demirəm, içərisində qanunsuz yollan 50 yalan da var. Bir il, onsuz da alır da bu 10 ildir. Bir ilinə dövlət dağılası dövür. Bir ildən sonra eləyin, onda tam olsun. İşsizlik müavinəti verilsin. Yəni, insan birdən-birə heç nəsiz qalmasın. 61 yaşında bizim hərbisi var. Pensiyası 50 dərəcəsi dayanıb, pensiyası da dayanıb, bunun 35 işə götürmürlər, eləmirlər. Bu, yəni o zabit kimi tez yaralanıb çıxıb, deyənə o pensiyada ala bilmirik. Bəs bunlar hamısı humanist yanaşmadır. Bizim xahişimiz, müəyyən qurumlardan, dövlətdən xahişimiz, istəyimiz budur ki, bu məsələlərdə humanist yarasır. Bu adam müharibədə iştirak edib 5 il, adama güllə dəyməyə bilər. Amma adam 5 il səngərdə olur, böyrəyə çürüyür. Ağzıyar xəstəliyi alır, müxtəlif xəstəliklər alır. Həndə alıb 50 dərəcəsi. Bunu dayandırmaq olmaz. Bu 5 il vətən üçün canını qoyubdu o səngərdə. Mən istədiyimiz budur ki, bunları nəzərə alsınlar. Tamam, Müdafiə Nazirliyi 2010-cu ildən bu yana, bəyək Ədalət mənim dedi, yəqin toxunacaq növbəti isə də, Müdafiə Nazirliyi komissarlıqlardan gələn sənətlərlə müharibədə olmayan adamların müharibə adamı şəhadətnaməsi. Adamın əyəri yoxdur, gəlir. Sosial Təminat Nazirinin ayağı yoxdur, 50-in verir ikinci qrupunu ya üçüncü qrupunu. 50-in səbəbi Müdafiə Naziri şəhadətnaməsini verir ki, bu hərbi xidmət vəzifəsini yenir və Azərbaycanın müdafiəsi zamanı. Daha önce Sahil Baba onu yoxlaya bilmir. Tamaşaçımız yazır ki, ayağım hərbi vəzifəmi yerinə yetirən zaman güllə yarası alarkən ayağım sümüyü uçub gedib, yazdığı kimi oxuyuram. Mən 4 əməliyyat olunmuşam. İnci qamış sümüyü deformasiya uğrayıb və müəyyən hissələri yoxdur. Bir il hospitalda yatmışam. Mənə 10 ildən sonra deyirlər ki, sənə pensiya düşmür. Bəs mən neyim? 3 övladıma nə çörək verim? Biz dediyimiz məsələ. Şakiri tanıysanın ağızlarından BNP sürə. Bəli. Qolunda dəmir var. Ağdərədə onun mən göstərdiyi qəhrəmanlığı görmüşəm.
4 dəfə yaralanıb. Ağır və pensiyasını kəsirdilər. İşləyə bilmir. Bizdən aralı olub da. Ha, çox böyük bir şərəfli döyüş yolu keçibdi. Yaralanıbdı. İndi təzə meyyanın... Bir nömrəli mütəxəssis idi tabi orada. Baysa, indi onun yazıq qalıb belə, qrup ala bilmir. Baxın, o qeyd etdiyim məsələdir ki, o 413 nömrəli meyyarlarda bir çox xəstəliklər öz əksini tapmayıb. Və həmin meyarlara görə də əlillik dərəcəsi xəstəliyə deyil. Çox az sayda xəstəlik var, məsəl üçün, dağınıq skleroz xəstəliyi. Sırf o xəstəliyin özünə əlillik dərəcəsi təyin olunur. Amma bir çox xəstəliklərdə əlillik dərəcəsi onun ağırlaşmasına təyin olunur. Yəni, ağırlaşma varsa əlillik dərəcəsi təyin olunacaq. Bu 413-ün özünün, bəli, çatışmayan tərəfləri var idi. Bu qədər bu qüvvədə. Buna görə də, gözlənilir, yəni prioritet məsələdir ki, yeni meyarların qəbul olunması bayaq qeyd olunduğu kimi 2022-ci ilin iyul ayının birindən təsdiq olunarsa Nazirlər Kabineti tərəfindən tətbiq olunması gözlənilir. Həmin o yeni meyarlarda, bəli, orada qiymətləndirmə biraz fərqli olacaq və bir çox xəstəliyi, qeyd etdiyiniz kimi az öncə, 800-dən artıq xəstəlik orada öz əksini tapır. Amma bir şey də deyim ki, bu o demək deyil ki, o 800-dən artıq xəstəliyin hər birinə əlillik dərəcəsi təyin olunacaq. Əlillik dərəcəsi əvvəl birinci, ikinci, üçüncü qrup olmaqla təyin olunurdu, amma orada da göstərilirdi. Deyək ki, 30%-dən 60%-a qədər əmək qabiliyyətinin itirilməsi var idisə, ona üçüncü dərəcə əlillik, 60-80 ikinci dərəcə əlillik, 80 üzərində olardısa birinci dərəcə əlillik təyin olunurdu. Amma yeni meyarlarda faizlə qiymətləndirmə olacaq, yenə də əmək qabiliyyətinin itirilməsi 35%-in üzərində olduğu təqdirdə əlillik dərəcəsi təyin olunacaq. Tamaşaçımız yazır ki, mən vətən müharibəsi qayıtsıyam, avtomobil almaq üçün müraciət eləmişəm, deyiblər ki, kontuziyası olan şəxs avtomobil idarə eləyə bilməz. Bəs bu avtomobili mənim yaxınlarıma, ailə üzvlərimə niyə vermirlər? Onlar məni həmin avtomobillə hara istəsələr apara bilərlər. Sizcə bu haqsızlıq deyilmi? Buyurun. Bilirsiniz, mühtərəm cənab prezidentimiz bu kateqoriyadan, yəni istər birinci Qarabağ müharibəsi, istər ikinci Qarabağ müharibəsi şəhid ailələrinə, qazilərə bildiyiniz kimi bir çox deməli, sosial müdafiə üçün və digər deməli, həm mənzil məişət şəraitinin, sosial müdafiəsini gücləndirmək üçün bir çox fərmanlar və sərəncamlar var. Onlardan biri də avtomobillərlə təmin olunmasıdır. Təbii ki, nəinki, deməli, faşizm üzərində aparılan müharibədə, yəni ki, ikinci dünya müharibəsində hətta veteran olmuş və yaxud da iştirak etmiş 80 yaşında, 85 yaşında veteranlara da avtomobil verir. O demək deyil ki, onlar özləri bunu idarə etməlidir və təbii ki, o növbəlli əsasında onların yaxınları, onları aparırlar, gətirirlər və bu, eyni zamanda Əmək Sosial Müdafiəsi Nazirliyi tərəfindən bu rəqəmlər var. Yəni, bu müddət ərzində 7000-dən çox möhtərəm cənab prezidentimiz tərəfindən avtomobillər və bu kateqoriyadan olan insanlara verilibdir və onlar istifadə edirlər. Və bundan başqa, mən qeyd etdim çıxışının əvvəlində, digər ortopedik və yeni texnologiyaya malik olan deməli, avadanlıqlar verilir. Məsələn, mənim tanıdığım qazi var. Konkret olaraq tanışacağımız bu problemlə üz-üzədir. Bəlkə də bir 10 min, 20 min qiyməti var. Yəni, belə bir bahalı texnoloji avadanlıqlarla təchiz olunmuş. Yəni, bu kimi hallar, mən sizə deyim ki, güzəşli normalar nəzərdə tutulub və bunlar, bildiyimiz kimi, biz elə eşidirik, möhtərəm cənab prezidentimizin deməli, fərman və sərəncamlarını bir dəfəlik deməli, əmək sığortasından verilməsi 97-ci il avqust ayının ikisinə qədər deməli, hərbi xidmətdə, birinci Qarabağ müharibəsində iştirak etmiş hər bir iştirakçıya, yəni əlilliyi olan, yəni hər bir bu iştirakçı onun vəfat etmiş deməli, o şəxsin varislərinə hər birinə 8800 birinci qrupa, 6600 və 4400 bir dəfəlik sığorta ödənildi.
Tamaşaçımız bize yazıp Salih Ehsan Ezməmmədoğlu 1-ci Qarabağ müharibəsi əlili mənə 2006-cı ildə yanvarda 2-ci qrup Qarabağ əlili verilib. 2016-cı ilə mənə ömürlük verilməyib. 5 illik də qayıtdı. Keçən isə həmin xəstəliyimə əlili əlaməti yoxdur deyə imtina vermişlər. Lakin 2016-cı ildə mənə 80% iş qabiliyyətsizlik kimi sənəd verildi. Bu gün 61 yaşım var. Hal-hazırda yataq xəstəsiyəm. Müraciət etmədiyim yer qalmayıb. Xahiş edirəm mənim bütün hərbi tibbi sənədlərimi yoxlayın. Hal-hazırda yataq xəstəsiyəm və ürək xəstəsiyəm deyə bildirir tamaşaçımız. Biz bugün Qarabağ qazilərinin əlillik dərəcələrinin verilməsi ilə bağlı üz-üzə qaldıqları çətinlikləri Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin iştirakı olmadan müzakirə etməyə çalışdıq və təəssüf olsun ki, zaman etibarilə qazilərin mesajlarının hamısını oxumağa çatdırmadıq, ancaq mövzuya yenə qayıdacağıq. Hələlik. Hələlik.